Mustafa Kemal Atatürk'ün əsker haqqında gözəl deyimi var. Əskərə düşmənlik, düşmənə əskərlik deməkdir. Əskərə düşmənlik, düşmənə əskərlik deməkdir. Azərbaycan ordusunda əskərə düşmənlik edildi. Tərtəl müsibətində 1767 hərbçiyə işkəncə verildi. Say seçmə hərbçilər öldürüldü. Bu nedenler düşmənə əskərlik edənlərdir. Oktyabr 2016-cı il. Azərbaycan qaranlıq və bataqlıq içindədir. 20 noyabr 2016-cı il. Mən Azərbaycan vətəndaşlarından, məndən, səndən rüşvət qopramaq istəyən, hüquqlarımızı pozan binamus məmurların, hakimlərin, prokuror və rəislərin, arvət və qızlarının erməni tərəfindən zorlanmaması üçün Qarabağ uğrunda döyüşlərdə ölməyi şərəf bilirəm. O rüşvət xorların öz namuslarını da qorumağa kişilikləri çatmır. Ona görə də uşaqlarını hərbi xidmətdən yayındırır, özündən yuxarı vəzifələrin qarşısında əxlaqsız qadın kimi xidmət göstərir, it kimi quyruq buluyurlar. Rüşvətxorun haram yiyənin kişiliyi, mənliyi, cəsarəti olmaz. Çünki törətdiyi cinayətlərə və alçaqlıqlara görə daim stres, həyəcan, qorxu vahim altındadır. Bu hissləri isə insan şəxsiyyətini degradasiyaya uğradır və onu xoş qeyrət edir. 20 noyabr 2016-cı il. Salam əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, Azərhədim canlı yayındadır. Bugünkü qonağımız həmişə olduğu kimi həftənin üçüncü günü Mir Mahmud Mirəlovoğludur. Vaxt itirmədən gələn qonağımızla söhbətə başlayaq. Ağa, xoş gördük sizi, biz efirdəyik. Salam Qurban bəy, salam hörmətli xanımlar və bəylər, əziz izləyicilər. Hər vaxtınız xeyir olsun. Allah şəhidlərimizin qisasını almaqla onların ruhlarını şad etməyi bizə nəsib eləsin. Amin. Qazilər şəfa versin. Ordumuzu müzəffər əskərimizi qalib eləsin. İnşallah. Oruz və namazlarınız qəbul olsun. Amin. Allah Ramazanı millətimizə, ümmətimizə, dövlətimizə xeyirli uğurlu Ramazan etsin inşallah. Amin. Allah sizin bu gözəl dualarınızı eşitsin inşallah. İnşallah. Ürəkdən edilən duanı Allah qəbul eləyər, inşallah. Bir də təmənnasız duanı və özü də ki, şəxsi üçün yox. Bax, görürsünüz ki, bizim də dualarımız belədir ümmətimizə, millətimizə, dövlətimizə. Xeyirli uğurlu olsun, inşallah. Ümid edirəm ki, hər şey yaxşı olar, ağa. Dövlətimiz üçün də, millətimiz üçün də. Amma bu əsrin cinayətində açıq və gizli rol alanlarla bağlı bugün mən istərdim gibi söhbət edək. Ümumiyyətlə, xeyli vaxtı müzakirələr gedir və sağ olsun bir çox televiziyalar, blogerlər qoşulublar bu müzakirəyə. Deyən madam bu informasiyanı xalqımızə çatdırırlar. Mən istərdim bir siyasətçi gözüylə sizin baxışınızı xalqa təqdim edək ki, oralarda nə baş verir Azərbaycanda? Sizin müşahidəniz nədir? Bundan sonraki adımlarımız sizcə nə olmalıdır, necə olmalıdır və dövləti bu susmağı, özdən müdrik səsinə susmağı hakimiyyətin nədən xəbər verir? Allah, suallar o qədər çox oldu ki, həm də bu qarışıq zamanda bu cür məsələlər. Bir neçə dəqiqə qabaq başqa bir yad vardı, yəni mövzu başqa idi. Mən də dedim ki, nə əcəb belə, indi də bu mövzu. Burada məsələ belədir ki, bunu təbii ki, bu
açık gizli rol alanların kimliğini biz bildiğimiz bir ayrıdır. Cemiyetin zarar çekenin, işkence görenin, tahlil eleyenin, Azerfreedom ailesinin ve diğer efirlerin, YouTube televizyonlarının, bu mövzuda danışanların. Yani bizim hamımız, belə deyək ki, biz hamımız birlikte bizik. Bizim bildiklerimiz ve rol alanlar hakkında düşüncelerimiz, bakışlarımız, konkretleştirdiğimiz, onların kimliğini konkretleştirmek bir ayrıdır. Rolu bölen ve rejissorun özü, o senaristin özü, müellifin özü ise bir ayrıdır. Yani ona göre de bizde bazı meseleler üst üste düşmez. Ama herhalde bu efirde danışanların ve bu efire rağbet besleyenlerin, o cümleden de terter hadiseleriyle bağlı objektif mövqe bildirenlerin fikirleri tamamıyla üst üste düşür. Onlar da olsun ki bir sadece olarak baş rolda kimdir, biraz farklı düşünebiliriz. İcrası kimdi ve ışıkçı kimdi, sahneni kim düzü bu koşu filan farklı düşünebiliriz. Ama bütün mövqe ve mülahizeler tamamıyla üst üste düşür. Buradan işkenceye maruz kalanların, aile üzvlerini itirenlerin, oğul bitirenlerin, er itirenlerin, bunların da hamısı bir er idiler. Aile başçısını itirenlerin her birisine bir daha Allah'tan sabır dileyelim ve inşallah inanırım ki onlar öz arzularına çatacaklar. İstediklerini karşılarına koyduğu maksede çatacaklar. Ve bu istikamette destek veren ve yeni yeni faktları yüze çıkaran dostlarımıza, Azerfreedom'un üzvlerine, aile üzvlerine, size ilham veya da uğurlar arzulayacağım. Hem de sabır arzulayacağım ki bu işi başa çattıraq. Bir absürt tiyatrdı sanki ve belə deyək də, belki deyilsin absürt da deyil. Ama ad tapmaq mümkün değil diye ilkin ağlıma gelen bu oldu. Ama burada düz şey sanki Ağa özür istedim bir elan verim diye sen yoldaşlar dayanmadan zeng edirlər. Ben baktım önceden baktım bu əsrin cinayetini zərər çəkmişler. Dostlar xahiş edirəm zeng eləməyin. Skype'ından da zeng eləməyin. WhatsApp'ından da onu da kabul edemeyeceğim. Mir Mahmud Bey yola salandan sonra koşularsanız yine de devam edəcək. Dikkatten kulağı asın. Kimin sözü var, sualı var yazsın. Söhbət pəncərəsində ama xahiş edirəm mani olmayın gözlüyün. Narahat olmayın sizi dəvət edəcəm mən efirə. Buyurun. Demeli burada esasen açık ve gizli rol alanların hamısı bu hüquqi tahkikatla, bu jurnalist tahkikatıyla, vəkil tahkikatıyla ortaya çıktı. Herkes ortadadır. İndi birinin hakkında olabilsin ki az məlumatımız var, diğerinin hakkında çok məlumatımız var, ama bundan asıl olmayarak mesela bütün ifade için özür istedim. Çılpaqlığının ortada. Her şey ortadadır. Ve burada sadece olarak indi tahliller ve meseleye münasibet bildiren de artık tamaşaçının arzu ve istekleridir. O siyasi renkler de arzu isteklere dahildi. Tabii ki burada başka meram ve maksat da var. Ama yani arzu istekti. Özünün arzu isteğiydi, ona sipariş verilen arzu isteğiydi vesairedi. Yani açık ve gizli rol almışlar, öz rollarını elə məharətlə, həm dırnaqarası, həm də həqiqi mənada ifa ediblər ki, sadəcə bir o Mirzə Cəlil'in məşhur Malades yadın qiymətini də alıblar. Yani məsələlər budur. İndi yani bunu təkrar-təkrar deyəndə nə baş verir? Bugün günorta Müsavat TV'de olanda xüsusilə dedim ki, məsələlər qurtarıb belə demək ki, olarsa. Yani söz qurtarıb, sözün bitdiyi yerdir. Her şey deyilibdir. Ama indi hamı gözləyir ki, maraqla bu məsələyə rəsmi münasibət, dövlətin münasibəti necə olacaq? Bu da hələlik herkes əslində son sözü gözləyir. Heç nağıldır deyənin özü bir nağıldır,
ve bir efsanedir, mifti her nedir özüm bu cür aparır ve yani Xanlar Vəliyevin açıklaması heç kəsi qane eləmədi, heç belə bir tamaşaçı bir demek ki təhlil eləyərək elə qaçaraq da təhlil edərək hesab edirəm ki heç özünü də təmin eləmədi, qane eləmədi o. Ona nağıl demək. Yani sonradan belki de başa düşdü ki bu nağıl deməyi bütün bu məsələlərə Məncə nağıl deməyindən ağa öz müdafiəsilərini o ifşa elədi, biabır elədi. yox da yani öz ziyanına işlədi de bu. Bu məsələ bütövlükdə özünün ziyanına Yo, işlədi. bilirəm. Bu Həm də onu hukuksa müdafiə edənləri bir pis vəziyyətə qoydu. Axı onu da müdafiə edirlər ki, o işgəncəni durdurub neyniyibdi. Adama sual verirlər. Adam nağıldırsa onda nəyi durdurubdu? yox, indi burada məsələ belədir ki, burada ağılla, məntiqlə, elmi yanaşmayla məsələnin izahı bir cürdür. Əhval-ruhiyyə ilə, xüsusilə də belə bir nətər deyim, bu əhval-ruhiyyə sözü yəqin ki, izləyicilərimizə üzr istəyirəm, çatdıra bilmədim. Yəni, kefqom əhval-ruhiyyə ilə, xüsusi belə Ehli bəli, keflik. ha, yani bu əhval-ruhiyyə ilə məsələyə münasibət bildirmək bir ayrıdır. Ona görə də orada deyiblər ki, yəqin ki, məsləhət belə olub ki, elə bir kəlmə deyil, nağıldı, da bu ağıldı, dağıldı, nağıldı, getdi, məsələ qurtardı, bitdi. Yəni, məsələ bitsin, amma heç nə nəzərə alınmadı. Yəni, o təhlilin nəticəsi deyil ki, buna nağıldı deyəsən. Bu belə bir bədahətən gəlib və belə məsləhət olub ki, deyilsin ki, nağıldı və nağıldı. İndi bu nağılın da bilirsiniz də Azərbaycan nağıllarının taleyi də bəllidir. Yəni, üzr istəyirəm, yəni nağıl qəhrəmanlarının taleyi bəllidir. Nağılların girişi də, süjet xətti də, deyək ki, sonu da bəllidir. Bütün bunların hamısı bəlli olduğuna görə bu indi hansı nağıl olacaq? Hər halda bu yaxşı nağıl olmayacaq. Bu nağılın sonu faciəvi bitəcək. Bu qəhrəman, bu nağıl qəhrəmanı, özünü nağıl qəhrəmanı kimi təqdim edən, bu baş verənlərə nağıl deyən, hətta görürsünüz ki, sizin neçə gündür dediyiniz kimi bu özünün tərəfdarlarını, özünün müdafiəçilərini belə pis vəziyyətdə qoydu və çox pis vəziyyətdə qoydu. Yəni, heç siz bizə lazım da deyilsiniz. Yəni. Və ona görə də burada söz demək istədiniz deyəsən. Yo yo Əlisə müəllim deyənmədən zəng edir Əlisə Nicat hörmətli filosofumuz. Ona Sən işarə gələsin, edirəm ki danışaq. mən canlı efirdəyəm. Özür dilərim. Yəni istəyən olsa bağlantı istəyərsələr əgər onlar bağlansın. Yəni bütün bu məsələlərlə bağlı həm indi son olaraq da burada açıq gizli rol alanlar, kimliyi bəlli olanlar filan bunların hamısı sadalanıb, hamısı deyilib. Burada adamların bir qəribə yanaşması var. Yəni bunlar unutduqları bir şey var. Adamlar indi biz indiyəcən olanlara dediklərimizə məcburən şərh verməliyik ki, zərər çəkən, övladını itirən, ərini itirən, özü işgəncə görən, konkret olaraq başına silah dayanan bunlar aktyorlar deyillər. Dedik bir dəfə, bir də təkrarlayaq. Və bunların özləri bildiklərini başla gətirilən bu müsibətləri, bu işgəncələri danışırlar. Onlar nağıl danışmırlar. Onlar bu məsələdə böyük bir yol keçiblər. Bizim sözlərimiz ola bilsin ki, bəzən sərt, bəzən belə sakit tərzdə filan onların yaşadıqlarını ifadə eləyə bilmir. Sözlər də onu ifadə eləyə bilmir. Amma bütün buna baxmayaraq ki, məsələ budur. Bu adamlar özlərinin yaşadıqlarını, başlarına gələn müsibətləri, ailə üzvlərini itirənlər bunu danışırlar. Burada bizim gördüyümüz məsələ budur ki, biz də bunlara münasibət bildiririk, siz efir verirsiniz. Biz de ağlımız kesen, gücümüz yeten şerhi veririk veyahut desteği veririk, izahı veririk. Öz ağlımız keseni. Yani böyle bizim bize çatan, bizim başa düştüğümüz. Onun için burada çok böyle garibe bir hal var. Bu garibe halda bizim
birbaşa məsələlərə baxışımızla Azərbaycanda idarə etmənin mahiyyəti ilə bağlıdır. Yəni nəyi necə məsləhət bilirlər, haçan məsləhət bilirlər, necə məsləhət bilirlər, onda deyirlər. Amma hər halda bütün bu baş verənlər bütün hallarda, hər halda sözünə görə bağışlasınlar izləyicilər də, siz də bağışlayın. Bütün hallarda bu məsələyə mütləq və mütləq münasibət bildirilməlidir. İndiyə qədər hətta bu keçən müddət ərzində, konkret olaraq son 2 ayda zəif münasibət bildirənlər də məsələyə öz vicdani borcunu belə bir buna o qədər önəm vermədən də üstündən keçənlər də belə artıq bu məsələdən ciddiliklə danışırlar. Və arzu, tələb, iştirak bundan ibarətdir ki, mütləq və mütləq nəyin bahasına olursa olsun, bu məsələ ilə bağlı Azərbaycan hakimiyyətinin son və konkret sözü olsun. Hər kəs bunu istəyir. İndi dediyim kimi burada zərər çəkənlər, burada işgəncə görənlər bəllidir. Amma burada bütövlükdə bu cinayətdə iştirak edənlər də hələlik bizim üçün görünənlər də bəllidir. Bunlardan da elə çox da danışıb, bunların bəzən belə olur da, bu son 20 ildən artıqdır, bir 30 ilə yaxındır da, bu müddətin qaydası belədir. Kimdən daha çox danışırlarsa, o daha çox təltif olunur. Kimi daha çox tənqid edirlərsə, o biraz da irəli çəkilir. Biraz da belə və indi gözlənilməz hallar baş verə bilər ki, bu adamlar ki, haqqında danışılır, deyilir ki, bunlar bu işləri görüblər, burada Azərbaycanda hüququn işləmədiyi, Azərbaycanda məhkəmələrin işləmədiyi, Azərbaycanda müstəqil məhkəmənin olmadığı, Azərbaycanda bütün məsələlərdə hətta hərbi hissələrin əksəriyyətində bu halların olması və digər məsələlər onu göstərir, ehtiyatlanır adam, bir də görərsiniz ki, kiməsə bir şöhrət ordeni verdilər, şərəf ordeni verdilər, növbəti hərbi rütbəsini artırdılar, qəhrəman elədilər və s. Bunlar ola bilər. Və onu xatırlayırsınız da, Heydər Əliyev dedi ki, məmurlara sizin əleyhinizə nə qədər yazdılarsa, mənim sizə hörmətim bir qədər artır, veciz almayın. O vaxtdan başladı bu şeylər. Deməli, bu tərtərlə bağlı deyilibdir, amma az deyilibdir. Xatırlamaq lazımdır bir məsələni ki, bu işgəncənin həyata keçirildiyi yerə görə konkret olaraq, tərtərdə baş verənlərə görə hərbi hissələrdə belə bir təhdid olub. Xatırlatmaq üçün deyirəm bunu. Yəqin ki, sizin də müzakirələrdə keçib, bəlkə də bilmirəm, amma bir efirdə bunu dedim. Ki, səni də tərtərə göndərərik, ha. Bəli, bəli, olub o. Təhdid variantı kimi. Və bu təhdid xüsusi olaraq ki, belədir. Yəni, həm də ki, o işgəncə mexanizmi. Hətta bu hərbi hissələrdə belə deyilir. Bax, yoxsa sən də mi ora getmək istəyirsən? Yəni, orada xidmət eləmək istəyirsən? Bunlar olub. Bunlar da bu, indi o zamanın özündə zərbi məsələ də çevrilsə, təhdid vasitəsi də olsa, istifadə də olunsa, hər halda bunların hamısı olub. Və o da təsdiq edir ki, bu məsələ ciddiliyi ilə olub və hərbi hissələrdə belə bu məsələ boşuna deyilmi? Mənə düşündürən bir sual var. İstərdim siz bir ona münasibətinizi bildirəsiniz. Bax, dövlətçilik baxımından, sırf dövlətçilik baxımından, orduda baş verənlər, biz bu tərtər adım qoysaq da simbolik olaraq, amma bu əslində baxsaq, Azərbaycan ordusunda baş verən bir hadisədir. Çünki bilirsiniz, bütün hərbi hissələrdə, hətta bütün növ qoşunlarda bu şey baş veribdir və Rəsulun oruçlu bu barədə kifayət qədər tamaşaçılara, xalqa məlumat verib. Orduda baş verənlər dövlətçilik baxımından sizcə nə deməkdir? Bunu bir xalq necə qiymətləndirməlidir və hakimiyyət olanların bugünkü münasibəti dövlətçilik baxımından necə qiymətləndirməlidir? Belə mi olmalıdır dövlət? Qanun belə mi işləməlidir? Və əgər belə davam edərsə, Azərbaycan xalqının mövqeyi nə olmalıdır? Buyurun. Bu, nə qədər tənqid deyiləsək, bu nağıl deyənin nəzərinə çatdırmaq lazımdır ki, nağılların birində belə bir ifadə var. Ağa nəzərəm, belə gəzərəm.
Yani bunların məsələsi budur, bu idarə etmə. Orduda baş verənlər dövlətçilik baxımından konkret hadisə ilə bağlı çox xoşa gəlməzdir. Bir dövləti cinayətdir, bir hərbi cinayətdir və bu mütləq və mütləq də özünün hüquqi qiymətini almalıdır. Əsl, obyektiv və dürüst hüquqi qiymətini almalıdır. Burada hətta oponentlik edənlər də bunu istəyirlər və xüsusi komissiyanın yaradılmasını istəyirlər. Bu təzədən təhqiqatın getməsini istəyirlər. O cümlədən də bu tələb əslində elə tərtər faciəsində bu işgəncədə, bu əsrin cinayətində adı keçən və bütün bu faciəni yaşayanların hər birisinin də arzu istəyi və tələbi bundan ibarətdir. Yəni sırf məsələ budur, belə olmalıdır. Hakimiyyət baxımından isə bu məsələyə biz ikili baxmalıyıq. Bir doğrudan doğruya da əsl iqtidarın baxışı necə olmalıdır? Yəni hakimiyyət bu məsələyə necə münasibət bildirməlidir? Söhbət gedir dünya çaplı sivil dünyanın, sivil hakimiyyətinin, yəni müasir, layiq, demokratik hakimiyyətin, bir də bizim hökumətin. Yəni ona görə biz buna ikili münasibət bəsləməliyik. Dünya çapında, dünyada belə məsələlərə anındaca qiymət verilir və münasibət də bildirilir. Məsələ hətta o dərəcədə tez həll olunur ki, yara da tez sağalır. Yəni belə olmalıdır da. Və bu həm də çalışılır ki, psixoloji olaraq da unudulsun. Olsun ki, məhkəmə tarixində, nə bilim, deyək ki, bu təhqiqatlar tarixində vəsairədə qalır belə bir şey. Onu da ancaq mütəxəssislər bilir, vəkil bilir, müstəntiq bilir, hakim bilir, prokuror bilir. Onların sayı spesifik olur. Kimsə də aparıb artıq bir jurnalist təhqiqatı aparanda da onlar da bunu yalnız onda çıxarırlar ortalığa. Belə olur. Bizdə isə elə belə olmalıdır ki, davam eləyir. Yəni haçan ki məsələyə son söz deyiləcək və burada da məxsusi olaraq keçən bir xətt var əslində, bunu İlham Əliyevin dediyini təkrarlamaq zorundayam burada. Hansı məsələnin nə vaxt, necə, nə bilim, daha neçədə deməsinin edilməsini mən bilirəm, özüm bilirəm. Bu bütün sahələrə aiddir, bu təkcə müharibəyə aid deyil. Yəni ona görə də burada da belə hesab edirəm ki, belə yanaşma da belə olmalıdır. Onun bildiği bir fakt istəyirəm sizin de tamaşaçıların yadına salam. Rövşən bu general neydi? 3. korpusun deyəsən rəhbəriydi. Rövşən Əkbərov. Adam 20 yıl bundan qabaq cinayet törədib. Onun qətlə yetirdiği o adamın valideyni neçə illər dayanmadan yazır, pozur, tələb eləyir. Tədbir görən yoxdur. 19 ildən sonra vəzifədən çıxardandan sonra onu həbs eləyirlər. İlham Əliyevin bildiği budursa, sizce bu normaldır mı? Bir cinayət gəlirsən, gətirəsən, qoyarsan dövlət vəzifəsində, onu şantaj eləyib, şantaj altında özü o işlədəsən, hər an həbs olunmaq təhlükəsi altında saxlaya-saxlaya. Sonradan da ondan istifadə edib şey qurtarandan sonra həmin o 19 il əvvəlki cinayətinə əsaslanıb onu həbs eləyəsən. Bu hərəkətlərin dövlətçiliklə nə əlaqəsi var? Və bu belə davam edərsə, bizi nə gözləyir? Bizdə məsələlər biraz fərqlidir. Adım çəkdiyiniz dediyiniz məsələ ilə bağlı dəfələrlə danışmışıq. İndi niyə biraz kəskin danışırıq Xandar Vəliyev haqqında, Zakir Həsənov haqqında, digərləri haqqında? Onlar bu gün hökm sahibidirlər, vəzifədədirlər ona görə. Sabah inşallah onlar həbsxanada olanda bizim İnşallah. için o kadar əhəmiyyətli olmayacak. Ancak ve ancak o adamlar danışacaklar ki, sırf müstəntiqdirlər, hüquqşünasdırlar, vəkildirlər, vəsairdirlər, hakimdirlər və prokurordurlar. Onlar danışacaklar, onlar danışmadılar qanunun diliyle. Biz bu günləri bunun ictimai rəyidə ona göre danışırıq. İndi Rövşən Əkbərov içeridədir, həbsdədir. Və Rövşən Əkbərov 8-ci kilometrin milli qəhrəmanıdır. 95-ci ilin martın. Və yəni artıq içəridədir. İndi burada xatırlatmaq üçün deyirəm ki, zamanında
Onun o indiki həbs olunduğu faktda, güya ki belə 19-20 ildən sonra törətdiyi cinayətə görə, adam öldürdüyünə görə, öldürtdürdüyünə görə belədir. Qəzetlər yazılar yazırdı. Sizin də xatirinizdə olacaq, yadınıza düşəcək ki, həmin yazılara görə qəzetlər cəzalandırılırdı. Müəlliflər cəzalandırılırdı o yazıları yazdığına görə. Sorğuya çəkildilər, kim sifariş verib, niyə yazırsan və s. qəzetlər bir müddət bağlanırdı o cür yazı yazanlar. Səhifələri ağ çıxırdı və s. və s. belə şeylər olurdu. Və indi onda o adamlar doğrudan da o yazan adamlar qəhrəmandılar. İndi Rövşən Əkbərovun haqqında danışmağa nə var ki? Yəni məsələ belədir. Hə, indi orada da ya da başqa bir şey düşür. Bu uzaq sahillərdə kinosunda məşhur bir yad var ki, belə epizod var. Heyif bəxti yox imiş. Yəni bu gün bu adam bu gün həbs olunmalı idi, bu gün vəzifədən çıxarılmalı idi, bu gün uzaqlaşdırılmalı idi. O keçmişdə 19-20 il bundan qabaq elədiklərinə görə nə üçün diqqət bugünkü ab-havadan, siyasi havadan, bugünkü gündəmi dəyişməkdən gedir. Diqqət ona yönəlməlidir ki, baxın, artıq bu işlər də görülür də, indi gec də olsa bu işi görürlər. Görürsünüz ki, ədalət öz yerini tapır. Ya bu məsələ var. Ona görə də bu dediyiniz məsələdə ciddiliklə belə olmamalıdır. Sualın konkret cavabı budur ki, belə yanaşma olmamalıdır. Anındaca mən dediyim əgər iftiradırsa Zakir Həsənova, bu Xanlar Vəliyevə, anındaca bu danışığımızın əsasında material hazırlanmalıdır. İstintaqa cəlb olunmalıyam mən. Və mənə deməlidirlər ki, sən sübut elə bunları. Və adamın varsa əgər nə isə şərəfi, ləyaqəti, nə bilim işgüzar nə isə filan nüfuzu və s. buna xələl gəlir. Ondan sonra bu gün dövlət görəvlisidir, bunun haqqında danışmaq olmaz. Ortalığa sənəd qoyurlar, filan qoyurlar. Bu daxili nizamnama belə gəldi, bu cinayət məcəlləsinin filan maddəsi budur və s. bunlar. Və mənə qarşı cinayət işi açırlar. Məndən tələb edirlər ki, bu dediklərimi ispat eləsin. Yox, əgər belə deyilsə, yenə də iş qaldırılır deyilir ki, bax o zərər çəkənlər danışır. Onlar böhtan mı deyir, yalan mı deyir, doğru mu deyir? Bunlar olmalıdır. Qanun belə işləməlidir. Onda da biz hər birimiz öz sözümüzün məsuliyyətini biləcəyik. Daha deyək ki, Qurban bəyin efridir deyə mən də burada belə arxayın danışmalıyam, nə istəsəm danışmalıyam olmayacaq. Və yaxud o da vəzifə verilibdir, İlham Əliyev onu təyin edib, ona vəzifə verib, Özür görəvləndirib istəyirəm, onu. başa düşmədim. Qurban bəyin efiri deyə istədiyimi danışacağım. Bunu siz tərif mənasında dediniz, yoxsa tənqid mi? Anlamadım. Mən Yox. həmsən nadir, o tarixi nadir okumuşam azmaz. Anlamadım mən. İcazə verin fikrimi bitirim, izahımı verərəm. Buyurun, Və buyurun. arada qəliz danışıram deyəsən. Yəni ha, bu da vəzifədədir, görəvdədir. Nə istəyirsə eləyəcək məsələsi ola bilməz. Yəni bu mümkün deyil ki, olsun. Ha, onun da cavabını, cəzasını çəkməlidir, yaxud mükafatını almalıdır. Bəlkə də adam doğrudan da birazdan bayaq indi kinayə ilə də desək ki, şərəf ordeni, şöhrət ordeni veriləcək. Bəlkə də doğrudan da verilməlidir. Bizim xəbərimiz yoxdur. Bizim onun xidmətlərinin xəbərimiz yoxdur. Bu məsələ belədir. Yəni burada belə, bu məsələni ona görə dedim ki, bizim ikimiz danışırıq. Hətta siz efirə zəng edənləri də saxlayırsınız və bir mövzuya münasibətimiz təxminən eynidir. Baxışlarımız eynidir və danışırıq. İndi biraz da burası özümə aid də məsuliyyətsizlik göstərib, nə bilim, hansısa bir ifadəni deyə bilərəm də, arın arxayın, belə, öz efirimizdir deyə, ona görə. Can belə deyək, istəyirsiniz telefonu mən açım efiri, əslən vətəndə çoxdandır Mir Mahmud bəyə sizin suallarınızı biz eşitmirik. Can belə deyək, ağa siz deyən kimi sual əgər gəlsə ancaq sual əslən vətəndə çox xahiş edirəm. Qısa fikir də bildirə bilərsiniz. Burada A'nın dediyi hər hansı mövqeyə, mənim dediyim hər hansı fikrə, qısa mövqe. Amma sual əgər vermək istəsə, nömrələrin ikisi də açıram, açdım. Amma zənglər gələnə qədər ağa, bir istədim bir məsələni deyəm, icazənizlə. Buyurun, estağfurullah. Bizim komandamızın müzakirələrin nəticəsində
Biz belə qənaətə gəlmişik ki, hələlik hakimiyyətin susması, xüsusilə də İlham Əliyevin belə çox dahiyanə susması nəyin göstəricisidir? İmkan vermədilər, zəh gəldi. Alo, buyurun, efirdəsiniz. Salam, axşamınız xeyir olsun, Qurban müəllim. Axşamınız xeyir olsun, qardaş. Mən işləyirəm müdaxilə. Siz bax bu tərtərdə bu baş verənlərlə danışırsınız. Allah şəhid olanlara rəhmət eləsin. O şikəst olanlara Allah can sağlığı versin. Əsas bizim hədəfimiz olmalıdır, Qurban müəllim. Orada tanklarda itən cihazlar, onlar yaddan çıxmamalıdır. Onlar hər gün, hər gün. Dilməlidir. Hasar oradadır, Qurban müəllim. Mən də özüm köynə döyüşçüyəm. Bilirəm nə var, nə yox. Hasar həmən o cihaz itən yerdədir. O hasarı açsalar, həmən o cihazı tapsalar, bütün oyunlar açılacaq. Bizdə olan məlumata görə o cihazlar itməyibdir. O cihazlar Azərbaycan ordusunun, Azərbaycan dövlətinin çox mühüm vəzifəli şəxsləri tərəfindən Rusiyaya ya ötürülüb, ya satılıb. Məsələ belədir. Ondan sonra o cinayəti ötbastır eləmək üçün atıblar Azərbaycan əsgər və zabitlərinin üstünə. Güya bunlar... Zəlzələdən ya vəlvələdən. Bax, açar oradadır, Qurban müəllim. Təbii, təbii. Haqlısınız. Təşəkkürlər. Çox sağ olun. Var olun, minnətdarım. Deməli, ağa, belədir. Biz bunu müzakirə elədik. Belə qərara gəldik ki, bəzi yoldaş, bizim öz komandamız var. Arxada mənimdə müəyyən ayrı-ayrı sahələri müxtəlif mütəxəssislərlə belə müzakirə edirik ki, orada səhv buraxmayaq. Gəldiyimiz hələ nəticə budur. Heydərizmin bu günə qədər sınanılmış və xalqın əksəriyyətinə məlum olan fəaliyyət sahələrindən, rəqiblərinə qarşı mübarizə üsullarının biri budur. Cəmiyyətdə müəyyən qüvvələri zorən cinayətkar eləmək, yəni rüşvətxoru şəraiti yaradırlar, adamları həvəsləndirirlər. Əmək haqqı az, yaşam şərtləri ağır, vəzifə əldə. Adam istər-istəməz, şeytan da oynadır, qurşanır cinayətə. Bunların haqqı, hamısının haqqında kompromat toplanır və onlar sonradan şantaj elementi olaraq hakimiyyətin siyasi və sair maraqları üçün istifadə olunur. Hələlik bizim gəldiyimiz nəticə budur ki, əsas vətənlər, dəyərli dostlar, Azərbaycan ordusu bütövlükdə bu hala salınıb, bütövlükdə. Azərbaycanın Daxişlər Nazirliyi və məhkəmə sistemi bütövlükdə bu metodla ələ keçirilibdir, cinayətkar ünsürlər tərəfindən, hakimiyyəti idarə edənlər tərəfindən və faktik olaraq bu gün Azərbaycan ordusunun, təbii ki, ordu deyəndə biz sənin mənim övladımı demirəm, dostlar, əsas vətənlər, sıra və əsgərdən söhbət getmir, onlar bizim barılarımızdır. Biz istədiyimiz var, zəng girib, onları oradan qatıda bilərik, geri çağıra bilərik. Ki, tabi olun generallarınıza, nə bilim, komandirlərinizə. Bunu da indən deyirəm, hamı yadda saxlasın, amma ordunun rəhbərliyi, Daxişlər Nazirliyinin rəhbərliyi, ədliyyə sisteminin rəhbərliyi, məhkəmə sisteminin hakimləri bütövlükdə cinayətkara bulaşdırılır, cinayətə bulaşdırılır. Onlara cinayət törətmək üçün şərait yaradırır. Onlar hamısı, istənilən an, hər biri şantaj oluna biləcək hala gətirilir. Niyə? Çünki sabah əgər hakimiyyətə bir təhlükə yaranırsa, Azərbaycan xalqı ayağa qalxarsa, bunu mən buradan deyirəm, açıq hamı bilməlidir. Həmin ordudan, həmin Daxişlər Nazirliyindən, həmin məhkəmə sistemindən xalqa qarşı birbaşa istifadə olunsun. Yalnız heydərizmi qorumaq üçün, İləmə eləyəm, hakimiyyətini qorumaq üçün. Amma bunu mən, deyəsən, bu adamlar əksini bilmirlər. Bunu deyib, hamı eşitsiz anlasın. Ordu dedikləridir, bizim övladlarımız dediyim kimi. Biz lazım gələndə xalqa müraciət edirik ki, cəmaat, tez olun, zəng edin, ballarınıza tabi olmasın generallarına. Onları orada zərəsiləşdirsinlər, yerindəcə. Necə ki, Türkiyədə elədilər. Səhət avtomatı güllələdi generalı. Xatırlayırsınız da, məşhur bir epizod var. Çox məşhur. Çıxdı, gördü ki, gəlirlər, çevrilsə edilənlər. Girirlər qərargahı həm tutmağa, çıxdı avtomatı, töydü, vurdu başına. Məşhur. O da, o da Türkiyənin qəhrəmanı. Azərbaycanda da hələ, onda çoxdur. Heç narahat o beləməyin.
Yeri gelecekti, Azerbaycan kişileri ordunun içinden çıkacaklar. O kimlerin başını lazım atmağa atacaklar. Heç kez rahat olmasın. Ve buradan eləmək ve haberdarlık edirəm mən. Elə güman eləməsin ki, ordunu buhara salmağı da Rövşən Əkbərovların sayını artırmağına. Bu cinayetkar niyyətlə nail olacaq qətiyyən. Ölən olacaq, beşi bizdən, beş sizdən. Beşi haqdan, beş də sizdən olacaqdı. Belə-belə işsiz qalmayacaqdı. Eləcə Daşlar Nazirliyində. Orada xidmət edilən adamlar tək rəhbərlərdən, yəni polis rəislərindən, onların mavinlərindən və istintaq idarələrin rəislərindən ibarət deyil. Azərbaycan polisinin sıralarında minlərlə, on minlərlə namuslu bizim övladımız xidmət edir. Sabah lazım deyəcək, onlara da müraciət edir ki, tab olmayın. Vurun başını alacaqların. Məhkəmə sistemində isə vəziyyət çox pisdir, çox ağırdır. Bizim orada fəaliyyət göstərmək imkanımız yoxdur. Biz heç bir əxlaqsız qadını deyə bilməyəcəyik ki, sən ərin səni aldığı o bəzək düzəyi Ali Məhkəmədə aldığı rüşvətlə alıbdır. Ərdə denən qanunsuz hökm çıxarmaz. Onu deyə bilməyəcəyik. Çünki ailə bütövlükdə əxlaqsızlaşıb. Ailə bilir ki, haram yeyir. Bugün Ramazandır. İstərdim elə ağa, siz bu barədə də bir konkret ünvan göstərmədən, bir axsaqqa kimi, bir seyit kimi, bu Ramazanın da tərəflərindən dolayı bu evdən rüşvət aparıb haram yiyənlərə bir mesaj verəsiniz. Buradan dedim mən, ordunu, polisi biz xilas edə biləcəyik, bunları yanına ala biləcəyik. Məhkəməni isə ala bilməyəcəyik. Mən elə dostlarımızla gəldiyimiz nəticə budur ki, İlham Əliyev ona görə susur ki, bunu şuurlu surətdə əvvəlcədən planlaşdırılıbdır və bu ideyada şəxsən nə İlham Əliyevin özünə aiddir, nə Azərbaycanda hər hansı alimə aiddir. Bu, kənardan verilən, necə ki, uzun ilə 70 il Türkiyənin hicabının başını qatışdırdılar. Bir hicab Türkiyəni 100 il dala saldı. İndi də Azərbaycanda hansısa xarici bir mərkəz bu məsləhəti verib, Azərbaycan dövlətini məhz bu metodundan idarə edirlər ki, sabah lazım gələndə milləti birinə qırdırsınlar və dövləti də çöktürsünlər. Buyurun, istərdim bu barədə fikirlərinizi bölüşəsiniz. Çox, yenə də çox oldu. Yəni, olsun, sizə aid olan hissəsi Ramazanlıq dinimizin tərəfləri ilə bağlıdır. Mən özüm üçün qeyd eləmişəm. Oradan başlayayım ki, buyur. Susmaq nəyin göstəricisidir? Burada xalq misalı yada düşür ki, susmaq razılıq əlamətidir. Yəni, bu deyilənlərlə, tərtər və tərtər ətrafında baş verənlərlə bağlı, tərtərdəki işgəncələrlə bağlı, əsrin cinayəti ilə bağlı, Ali Baş Komandanın susması, bütün bu məsələləri gözləməsi hər halda bu cinayətkarların, həqiqətən bu cinayətkarların buna içimdə böyük bir inan var ki, inanıram belə olacaq, cəzalandırılmasının tufan qabağı bir sükutun əlamətidir. Bu susmaq odur. Bu susmaq həm də deyilənlərin bir 50 plus birin yumşaq deyirəm, əslində 90 üstə gəl faizlə qəbul edilməsi deməkdir. Və bu, yəqin ki, gözlənilir ki, bu istiqamətdə addım atılsın. İzləyici sual verdi, hədəf doğrudan doğruya da o açar, o itən cihazlardadır, açar oradadır. Baxa, ben sizin son dediyinizi başa düşmədim. Onu bir dənə zəhmət izah edərsiniz. Dediniz, nə addım atılacaq, anlamadım. O addım atılacaq ki, bu cinayətkarlar cəzalandırılacaq. Sizin ümidiniz var mı yani buna? Böyük inamım var, ümidim nədir? İnanıram ki, belə olacaq. Dedi, susmaq razılıq əlamətidir, amma anlamadım, susmaq nəyə razılaşmaq əlamətidir? Susmaq, Validə xanımın, Xabər xanımın, Rəvanə xanımın, deyək ki, Vaqif bəyin, Natiq bəyin, Nasir bəyin dedikləri ilə razılaşmaq əlamətidir. O mənada. Bəli, o mənada. Nə gözəl, nə gözəl. Elə bir addım atılacaqsaq, onu da mən sizə deyim. Bunu da üzr istəyirəm, fikiriz yaddan çıxmazsan söz-öz. Bəzi yoldaşlar mənə deyirlər ki, güya vəziyyət ağırdır orada. Bununla indi əgər deyiləsi tərəfi varsa, mümkün olsa siz də deyərsiniz. Vəziyyət orada ağırdır, prezident ehtiyat edir. Bəzən qorxur, çəkinir. Mən də buradan dəfələrdən demişəm, yenə deyirəm. İlham Əliyevin şəxsən mənə, ailəmə, bizim Azərfidim ailəsinə, Azərbaycan Xalq Hərəkatına, Mir Mahmud Miralıoğlu münasibətindən asılı olmayaraq, əgər belə bir addım atılacaqsa, ölkənin içindən təmizlik prosesi başlayacaqsa, mən şəxsən sıravi vətəndaş kimi buradan müraciət edəcəm xalqıma ki, ey millət, gəlin, əlinə verək, dura prezidentin arxasında.
Bugüne kadar ne olup olup, eğer adam tövbe deyip prosesi özü başladırsa, temizliğe başlayırsa onu müdafiye etmen lazımdı. O məqamda prezidentin arkasında olmamaq sadəcə olaraq, mən çox ifadə işlətmirəm, dövlətçilikdən bir xəbər olmaqdır. Buyurun. Qurban bəy, sizin vəziyyətiniz bilirsiniz nədir? Həm hakimsiz, həm dövlət ittihamçısınız, həm vəkilsiz. Mən yetim biləyəm nəyə. Həm təhlil edirsiniz filan. Ona görə də çox zaman siz başa düşülmürsünüz. Niyə belə danışırsınız? Əvvəl belə məsələyə baxış filan, nə üçün tək işləyirsiniz, tək? Düz deyirsiniz, deyirsiniz ki, belə təhlil edirik, bu məsələlər budur. Məsələn, indi dediyiniz məsələlər vardı da, siz məhkəmə sistemini bilirsiniz, hüquqşünas kimi bilirsiniz, vəkil kimi bilirsiniz. Ona görə sizə elə gəlir ki, onu dəyişmək mümkün deyil. Bizim hər birimiz ordu ilə bağlı bir azca bilirik. Heç mən məhkəmə ilə bağlı heç nə bilmirəm. Ancaq öz işlərimlə bağlı bilirəm, nə bilim, gedirəm bu məhkəməyə, sonra apellyasiya məhkəməsinə, sonra ali məhkəməyə, sonra da artıq Avropa İnsan Hakları Məhkəməsinə və s. Bunu bilirəm də, yəni konkret olaraq iş belədir. Ondan o tərəfə bilmirəm. Nə bilim, MSK-nı, dairə seçki komissiyasını, filanı, filanı, bunları onu bilirik. Bizim bu məsələlərlə bağlı, ordu ilə bağlı dedikləriniz istər-istəməz müzakirə istəyir. Orduda siz dediyiniz kimi yanaşmaq bir mənalı şəkildə doğru deyil, qəbul edilən deyil. Nə üçün? Deyil, belə deyəcəyik. Bizim orduda başqa nümunəni göstərməli ki, ordumuzun komandanlığı, ordumuzun korpus komandiri, alay komandiri, bölmə komandiri, taqım komandiri, adam balası adam olmadığına görə Mübariz İbrahimov çıxdı meydana, öz-özünə əmr verdi, getdi, oldu qəhrəman. Həm qisasını aldı, bu dünyasında qazandı, o dünyasında qazandı, şəhid oldu, daimi əbədi yaşar oldu, diri oldu, Allah yanında da, bəndə yanında da, valideyn yanında da, komandir yanında da, hətta onu hardasa ittiham eləmək haqqı olan komandir belə heç bir qələt eləyə bilmədi. Yəni, əslində ona cinayət işi qaldırmalıydı da, deyək ki, əmrə tabi olmayıb, öz başına eləyib və s. eləyib. Amma elə bir iş gördü ki, artıq komandir özü bu addımı atsa, hüquqi addımı atsa, o öz başınalıq eləyəcək. Ha, bu cür, bu məsələ təqdir olunmalıdır. Yoxsa Qurban bəy, bir Mahmud deyəcək ki, oğluna, qardaşı oğluna, ki, sən zəhmət olmasa, çıx oradan, gəl bura filan, belə şey olmayacaq. İndi 2-3 nəfər qotur var da, bu qotura görə bütün ordunu, bu anormal adamlara görə bütün ordunu qaralamaq olmaz. Onun üstünə getmək olmaz və ordu bizim necə yəni başqalarından tələb eləyirik, özümüzdən də elə tələb eləməliyik ki, bu məsələyə münasibətimiz bir mənalı olmalıdır. Ordu qırmızı xəttdir, ordu bizim güvənc yerimizdir, dövlətimizin dayaqlarından biridir. Amma dövlət deyəndə Azərbaycan mediası, Azərbaycan dövləti deyəndə İlham Əliyevi, məşhur bir jurnalist deyirdi belə və dövlətdir İlham Əliyev deyir. İndi hökumətdir, iqtidardır deyə bilmir, prezidentdir deyə bilmir, ali baş komandandır deyə bilmir. Daha yeni bir fikir axtarır, söz axtarır və belə tapır da, belədir və böyük əksəriyyət də bu cür düşünür. Hesab eləyir ki, dövlət elə İlham Əliyevdir. Hə, indi İlham Əliyev dövlət olanda da vəziyyət bax, indiki halda olur da, yəni ona o cür baxmaq doğru deyil. Və sabahları İlham Əliyevin əvəzində başqa birisi olanda nətər oldu onda? Bizim elə dövlət neçədən dövlət oldu? Hər familiya bir dövlət olacaq, hər yeni belə ailə dövlət olacaq filan. Bu yanaşma doğru deyil. Bizim indi o dediyiniz ki var, şantaj edilibdir və s. Siz bilirsiniz təcrübədən. Azərbaycanda 30 ilə yaxın müddətdir ki, yüksək vəzifəyə işə götürülənlərin əksəriyyətindən əmri sərəncamı veriləndə ondan işdən getmək ərizəsi də alınır. Təcrübədə var, izləyicilər də bunu bilirlər. Bu belə. Deməli, artıq bunun şantaj məsələsi, digər məsələlər ikinci dərəcəli olsa belə və buna axı o qədər də imkan verilmir. Bir yenə də yada düşdü bir məsələ ki, bir deputat seçkisində, millətvəkili seçkisi yox, deputat seçkisində 90-cı illərdə Heydər Əliyev ərk elədiyi bir nəfərə deyir ki, filan kəs, səni hardan seçsənlər deputat olmaq istəyirsən? O da deyir ki, filan yerdən. Deyir, yox, sən sonra gəlib deyəsən ki, cəmaat mənə səs verdi, səni bəhmən yerdən seçdirəcəyik.
Evet, Yani sen siyaset mi? oradan namizədliklər sürəsən Heydər ki, Əzim'in sabah siyaseti deməyəsən mi? sən ki, mənə səs veriblər. Səni mən seçdirirəm. Yani mesela bu dərəcədədir. Onun için de bizim siz hüquqşünas kimi daha dəqiq ifadə edirsiniz bunu. Yaxşı bilirsiniz. Benden yaxşı bilirsiniz ki cinayət de o cümleden de xidmət de fərdidir, individualdır da. Adam bu adamlar tərtərdə cinayət törədənlərin törətdiyi cinayəti bütün Azərbaycan ordusuna şamil eləmək olmaz. Güzel dediniz bunu. Ama burada bir vacib sual var. Maraqlıdır, ben bəhtən üz düşdürəm hamıdan. Fişi verməmişəm, deyəmədən müxtəlif adamlar eyni sualı verirlər. Bilmem nə ilə bağlıdır bu. Deyirlər ki, Skype'da da veriblər bu sualı. Artıq Türkiyədə etiraz edir. İki millətin daşıyıcıları arasında qarşılıq yaradın, var çalışır. Deməli, Türkiyədən əzizən vətənilər, İmamül bəy, Türk tırlarının deyə Azərbaycan gömrüyündən keçəndə çox yüksək gömrük xərc alırlar. Bu da sürücülər arasında böyük narazılıq yaradıbdır. Xahiş edirlər ki, ağa, həm öz fikrini bildirsin, həm də bu barədə ölkə başçısına burada müraciət eləsin ki, təzirli məsələyə müdaxilə olunsun. Burada düşmən əli var, Türkiyənin Azərbaycan arasını vururlar. Buyurun. Bu məsələ sizin bayaq dediyiniz sualın elə davamıdır. Yəni bu gün həm Ramazandır və dediniz ki, bir müraciətimiz olsun. Həmin o Türkiyə Cumhuriyyətindən olan bizim sürücülərimiz bu nədir deməli tırların sürücüləri gömrükdə üzləşdikləri qanunsuzluqlara görə müraciətləri var. Ve o müraciətlerde çok keskin ifadeleri var. Ve keskin ifadelerinin birisi belədir ki, gözünüze girsin sizin tuttuğunuz, oruç kıldığınız namaz, heç siz Müslüman da değilsiniz. Vay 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 Sizin vay vay. görevlilere müraciət edirlər. Ve sizin deyir ki, indi, mesela biz bir millet, iki dövlətik, iki kardeşik. Ama kardeşin biri dollardan əskikdir. Dollar kardeşten üstündür. Nətər olur ki, Gürcüstan gömrüyündə bizdən heç nə almırlar, qanuni nədirsə o alınır, bizdən isə Azərbaycanda bunu istəyirlər. Qəhrolasız deyirlər, qarğış deyirlər, söyüş deyirlər və haqq deyirlər. Belədir ki, nədir bu? Bu nə deməkdir ki? Siz nə edirsiniz? Hara baxırsınız? Niyə bunu eləməlisiniz? Yediyiniz haramdır, danışdığınız yalandır. Evinizə bayaq siz dediyiniz vardı ki, evinizə aparırsınız, ya apardıqlarınız var. Bizden aldığınız bu rüşvetlerden ailenizi dolandırırsınız, iftar ediyorsunuz ondan, geyim alırsınız hanımlarınıza, kızlarınıza vesaire. Bu var ve çok ciddi bir meseledir. İndi aslında bu meseleleri biz bilirik. Azerbaycan vatandaşı bunu bilir. Ama bu meseleni artık Türkiye Cumhuriyeti'nden olan vatandaşlar, bu sürücüler dile getirirlerse, bu artık ciddi bir signaldır. En azından buna bir münasibəti olmalıdır. Rəsmilərin mütləq və mütləq münasibəti olmalıdır. Və bu və digər məsələlərlə bağlı yenə də deyəndə bizim hökumətimizdə, iqtidarımızda şübhəsiz ki, halal adamlar var. Şübhəsiz ki, dürüst adamlar var. Olmamış olmaz. Yəni, ola bilsin ki, biz tanımırıq, yaxud tanıyırıq deməyə çəkinirik kimsə, nəsə. Şübhəsiz ki, namusla işləyən adamlar var. Ama bu meseleler o derecede zayıftı, o derecede hoşa gelmezdi, o derecede tesirsizdi ve mecburen de değiliz böyle. Bizim adamlarımız, siz bayağı bir ifade işlettiniz, deyirler ki, bu Mir Mahmud'u niye tutmurlar? Biri deyir ki, yok, Seyit de ona göre. Bu milletin bugünkü bu hakimiyeti var ya, bu Allah'ı tanımır. Seyit kimdi ki? Bunlar Seyit'in ölüsünden daha çok kazanırlar ki onun serdabesi olsun, onun üstünde ne bileyim bir mütləq bir seçişsinler, eləsinler, ziyarete gideni çok olsun, o daha çoktu, and içsinler ceddine ki bəs belədir filan. Ama diri Seyid o kadar da sərf eləmir Azərbaycan hakimiyyətinə, ölüsü daha xeyirlidir. Ona göre de Allah'ı tanımadığına göre bunlar Seyidi vesaire onun dedikleri ama onlar için boş şeydi. Ama bütün buna bakmayarak bilə bilə həm də onu demək xüsusi vacibdir ki, boş da saysalar, diqqət kəsilməsələr də biz haqq bildiyimizi mütləq və mütləq deməliyik. Azərbaycanda insanlarımızın illərdir ki, duaları qəbul olunmurdu.
O zaman kabul olunmaya başladı ki, Azerbaycan'da hamı bir arada oldu. Vətəni sevmek imandandır. Ve bu imandan olan vətən sevgisi bizim hamımızı birleştirdi. Ve bu hazırki günlerde, indi bizim dualarımızla yaxşı kabul olmasın diye, vaxtında kabul olmasın diye günlerimizi de değiştirdiler. Hatta Ramazan'ın günlerini de saya bilmirlər. Ramazan'ı her defa bir gün yuvadırlar. Bunu da eləyirlər filan. Bütün dünya Müslümanları Ramazan'ın 9. günün deyir. Bakı da ise deyir ki, bugün 8. gündür. Belə deyirlər. Yani bütün bunların hamısı da bir küfürdür. Həm de doğrudan doğruya da anti-İslami münasibətdir və oradan qaynaqlanır. İndi quma bağlanır, qum Başa saat düşmədim ama işləyir, deyirsiniz Tehran'a bağlanır, Tehran saat işləyir filan. Bundan asıl olmayan məsələ belə. dediniz oruçluğun insanda göründü bu, anlamadım ben. 9. günün. 8 Əlli. dediniz, evet 8 de işittim aha. Yox, Azərbaycanda 8. günündə. O ne demek anlamadım, o ne olur şeyle? Bizdə belə deyirlər ki, Bakı üfüqü ilə Bakıdakı adına mesela bir gün gec olur. Ne Ha, için? o bir başa düştüm. Bu Farsların şeyde apardığı İslami siyaseti. Ben size bir şey diyeyim. Aslında o siyasetin arkasında da Fars yok. Fars'ın arkasında bir İngiliz parmağı, bir Rus parmağı durur. Eğer Ve İslam dünyasının o kalan kesimi dönüp inanın bana kabul etseler ki gəlin ha Farslar İran'ın dediği kimi başlayaq qutaraq. And olsun Allah'a İran deyici xeyre. Üç kimi dedim dala qabağa. Bunu mən deyirəm, siz hamı bilsin. ve dəqiq də o cür yox, biraz fərqli də ən azından qayıdacaq dünya müsəlmanlarını elədiyini eləyəcək, fərqləndirəcək mütləq və mütləq. Deyəcək ki, yox, böyle fərqlidir. Ağa siz ne baksa Hz. Hüseyin'i ya 12. İmamı yuxuda görməmisiniz? Valla mən yuxu görmürəm və gördüyüm adamlar da real adamlar olur da, gördüyüm adamlar, tanıdığım adamlar. Onlar Ben deyəsən başqadır, o xüsusi olarak ariflərin, keramet sahiplerinin, evliyaların vesairenin gördüğü yuxulardır deyirlər, belədir. Mən onlardan o zümrəyə ait deyiləm. evliya değilim ama bu gece Hz. Hüseyin'i yuxuda gördüm ben. Gördüm ki böyle bir dumanlı, çenli bir havadır. Böyle bir meşayla bilmem meşayın içindeyim ya da kenarındayım. İsterdim yuxu yozmağı bacarandan benim bu yuxumu yozsunlar. Şimdi ne demekti bu? Onda siz efirin vaxtını dəyişməlisiniz. Səhər eləməlisiniz ki, yuxunu səhər yozanlar akşam. Gördüm Aç, akşam. ben de ayak yalınam, nasıl böyle ayaklarımdan qan axır. Gördüm bir ağ atın belinde ağ appaq çənin dumanı içinden böyle seçilə seçilə gəlir. Ama Hz. Hüseyin'in başı üzerinde değil, bir bədəndir. Qan axı gəlir böyle. Ve bu dönemde sağ taraftan benimle atın arasında, Hz. Hüseyin arasında Hz. Səkinə peyda oldu, Hz. Hüseyin'in baş əlində. Dedi ki, mənə şəxsən dedi. Dedi, o sizin ölkənizdə benim bu kardeşimden sui-istifadə edib, səhər-səhər xaş, günorta bozbaş, akşam aş yiyenlere deyin, çatdırın ki Kərbalanı unutsunlar bundan sonra. Əsl Kərbala Tərtərdə baş verib. Eğer orada doğrudan da müsəlmandırlarsa, hiç olmasa məscidlerde o Tərtərdə vəhşicəsinə benim bu başkası kardeşim Hz. Hüseyin kimi zulüm verə verə öldürülən öz doğumu kardeşlerine hiç olmasa bir xutbu oxusunlar. Bir Fatih desinler. Bir hatırlasınlar, yada salsınlar. Haram olsun dedi Hazreti Sakine. Dedi haram olsun onlara yedikleri. Haş da, bozbaş da, aş da. Aga bu yuxuna göze bilmedim. Ben özüm bilmiyorum indi yolanda necə göze saklar. Valla ben dinledim, yadıma Mirza Cəlil düştü. Yadıma Əbdürrəhim bəy Haqverdiyev düştü. Siz de bunu bilerekten elə dediniz ki, demediniz ki, mən Qurban Məmmədli, axı siz həmişə belə deyirsiniz. Mən Qurban Məmmədli, mən Qurban Cəlaloğlu Məmmədli Ben deyirəm. yuxumu Belə. danıştım sadece olarak. Bəli. Ben yuxumu danıştım. Mən
İndi ben de bir izleyiciyim de burada hem de öyle değil mi? Ben bu sizin yuhunun bir siyasi yuhu olduğunu gördüm. Yani yuhu görmüşsün selap yakşı. Allah hayra calasın. Hala imam başka söz dedi. İndi sabah yakın ki bu gece de imam 12. imam yok mu gelirdi? İmam Mehdi. O bilir evi daha dehşetli şeyler diyeceği bize. Müslümat diyeceği o. İndi yaxşı bir mövzu başladı əleyhdarlar üçün. Bunlar da deyəcəklər ki, elə çıxıblar orada yuxu danışırlar, yuxu yozurlar vesaire vesaire Desinler. elədi. Ama Azerbaycan'da aslında o meşhur şairimizin şeyi var ha, epigraf olarak da verirsiniz testinizde böyle. Cefer de, öyle değil mi? Yok, Cefer yok. Huşenç. Ruşen Cefer'i de, Cefer Hanım söyledi. Yani o şehrin tesiriydi ve baş verenlerin tesiriydi. Artık indi başka cür mümkün değil diye, başka cür tesir edilmek mümkün değil diye tesir vasitelerinden biri kimi belədi. Ama dediğinize göre yadıma düştü ki bir şey deyim. Yəqin ki Kur'an-ı Kerim'de indi hatırlayanlar bilirler belədir. Hazreti Yusuf suresinde meşhur bir Kur'an kıssalarında bu xüsusi deyilir ki Yusuf ki zindandaydı ve ona ki dediler bəs belə herkes öz yuxusunu danışırdı. Hazreti Yusuf da o yuxusunu danışan demeli çörəkçinin de yuxusunu yozdu, şarapçının da yuxusunu yozdu. Çörekçi dedi ki, ay can ay can, heç bir yuxu zatı görüp edememiştim özüm için. Dedi, görsen de böyle olacak, görmesen de. Kurban Bey. Siz de baltanı kökürle vurdunuz. Yok ya, hem de özür dilerim, apanetleri susturmak lazımdı. Kardeş bunlar sabah üstümüze yeriyecekler ki demezsem mi? Bes Azer Fiyat bunu işi gücü kurtarıp Kurban Bey orada birden değil diye ki bu yuhunu gördüm bir Mahmut da orada yozmaya başlayır. Hansı ki ben değilim diyelim ki meseleler böyle. Ağa başını Terlik. dönüm. Bu ben bilen tarikatlardan birinde yuhular da tefsirin menbei gibi kabul olunur. Yuhularla bağlı hatta dinin bir din var ki bir din tarikat yok ha. Maliki'de diye Şafii'de de ben bilen yuhunu kabul edirler. Bu demeli fetişizmde yani yuhu vesaire meseleleri ciddi Budizm'de de ciddi kabul olunur. Yaxşı, zəhlər yoxdursa zəhmətənlər, bir saat biz efirdəyik, ağanı yola salaq, çox Ben bir yormayaq şey və deyim qonaqları Kurban dəvət Bey edək. bayağı dedim şimdi bir daha Ramazan'ı mübarek olsun insanlarımızın. Günorta Sevinç Hanım'ın oğlanda dedim, bir fikir dedim. Siz yakın o efire bakmamışsınız. Bilirim ki izleyebilmediniz. Hem de borcunu ödüyorsunuz izleyesiniz. Orada ben dedim ki Kurban Bey ben olmadığım müddette bu hafta ərzində evveler de böyle meseleler vardı. Demek ki siyasilerden danışan da xüsusilə de bizim Azerbaycan siyasetçilerine münasibet olan da bəzən sert, bəzən biraz tünt, bəzən biraz da böyle özünə məxsus, sətiraltı, bəzən birbaşa açıq ve hedefe vuran fikirler deyir. Ve o cümleden de bu axırıncı dediklerinin birinin içerisinde çok yeniden özünə məxsusluğla dedi ki, bir Mahmud istisna olmakla bütün siyasiler vesaire vesaire böyle bir söz dedi. Ben de dedim ki bunu Sevinç Hanım sizin efirde değil ama akşam Kurban Bey'inde efirinde diyeceğim ki ben bunu kabul etmirəm, doğru saymıram. Ne için onu ya ki hem tənqid eləyəndə Kurban Bey de bunu bilir, siz bilirsiniz yani bunu. Hem tərifləyəndə hem tənqid eləyəndə həddi gözləmək lazım. Yani. Azerbaycan'da yani bu pis, yaxşı ne varsa bunun hamısı bizimdir ve bütövlükte hem de bu adamlara diyende ki bir Mahmud istisna olmakla belədir. Aslında bir Mahmud'u hedef gösterirsiniz ve hamı hücum ona karşı ki bak bunu da məhv eləmək lazımdır. İkinci bir ciddi mesele budur ki ben sıradan bir adamam ve herkesten de zayıfım bazı meselelere göre. Biraz sözüm güclüdür. Bir balaca da çalışmışam ki neyse yani kaydalara riayet edeyim, ahlaka, töreye,
riayət edeyim bunlara, aldığım tərbiyə görə, halallıq, dürüstlük olsun. Üstümüzə gələnlərin kim olmağını nasıl olmayaq, onları da çalışmışıq ki, haqq yoluna dəvət edək. Sağ olsunlar, gəlsələr də gəlməsələr də. Hər halda məsələ belədir və bunu da borc bildim ki, bunu da elə öz efirinizdən orada dediyim kimi burada da deyim ki, yəni bu məsələ doğru məsələ deyil. Yəni istisna deyiləm mən də sıradan bir adamam. Mən də bu bütün bu günahların içərisində, bütün bu deyək ki, əzabların içərisində və bütün bu yanlışların içərisində, bütün bu pisliklərin içərisində biz də varıq. Ağa, mən Cəmiyyətdən də varsa hamımız buradayıq. özür istəyirəm, mən sizə bu mövqeyinizdən qətiyyən razı ola bilmərəm ağa. Sizin de özünüz bilərsiniz, mövqeyinizi belə ifadə edirsiniz, amma mən sizi deyək ki, hakimiyyətlə vaxtilə Eldar Mahmudovun hesabına mandat alan İqbal Ağazadələrlə bir yerə qoya bilmərəm. Yəni bu vicdansızlıq olar mənim tərəfimdən. Mən hakimiyyətlə mandat alveri eləyən dırnaqarası müxalifətlə sizi bir yerə qoya bilmərəm. Mandatdan imtina eləyən Mir Mahmud Miradoğlu ilə mandata görə hər şeyini satan bir çox adamlarla sizi mən bir belə deyim də arada tuta bilmərəm. Məni məzur tutun, xahiş edirəm. Təşəkkür edirəm, amma burada məsələ nədir? Burada ciddi məsələ odur ki, bizim hər kəs yaşamaq istəyir. Hər kəs yaşamaq istəyir. Biri bir cür yaşamaq istəyir, yaşamağı belə qəbul edir. Biri bir başqa cür yaşamaq istəyir. Parlamentdə olduğum müddətdə həmkarlarımdan birisi mənə dedi ki, sən niyə belə kəskin danışırsan? Mən de səhərdən akşama kadar hazırlaşıram, filan kəs de bana kömək edir, iqtisatçı filan kəs, ne bileyim, obrisi filan kəs, filan kəs. Ama sen bir cümle deyirsən, elə bəs edeyim. Deyirəm ki, ne bileyim, valla mən de belə hazırlaşıram da, tək hazırlaşıram, olan budur. Yani mesela bu dərəcədədir ki, hər kəs yaşamaq istəyir. Biri bu cür yaşamaq istəyir, biri o cür yaşamaq istəyir. Biri üçün şərait belə olur, özü üçün bu məsələni belə qurur. Biri məqbul sayır ki, çapmalıdır, talamalıdır, oğurlamalıdır, gətirməlidir, götürməlidir, yeməlidir. Belədir. Bir de deyir ki, kardeş bu ne qismətdir odur. Biri deyir ki, bütün gəzək ki, nəyin bahasını olursa olsun, görək ki, bu Ramazanın 30 günündə hansı gecə Qədir gecəsidir. Dədələrimiz isə deyir ki, hər gecəni Qədir bil. Hər gecə Qədir gecəsidir. Və yaxud deyək ki, hər gələni də Xızır bilir. Bir məşhur atalar sözü var da, bunu deyirlər. Amma yəni buna görə də siz də məni məzur tutun ki, mən hesab edirəm ki, hətta o cür olan adamların içərisində belə bir Allahın yaratdığı olduğuna görə də onun da üstün cəhətləri var. Nə üçün onu Allah yaradıb? Hətta neynəsən ki, indi biri nəfsinə quldur, biri nəfsinin hakimidir. Oldu ağa, təşəkkürlər. Zəng yoxdur, sual yoxdur. Ona görə də Mən mən sizi çox təşəkkür tutmayayım edirəm. efirdə. O qədər qəliz danışıram ki, kimin nə sualı olacaqsa mənə. Allah kömək olsun. Başqa bir Gecəniz vacib xeyirli deyəsi olsun. Sağ sözünüz olun. varsa buyurun. Təşəkkür edirəm Allah amanında. Sağ olasın. Təşəkkürlər, sağ Ramazan olun. Ben mübarək de olsun. minnettarım size. Sağ olun, teşekkürler. Əziz vətənlər, değerli dostlar, indi biz Alo. Akşamınız xeyir Kurban Bey. Ahiretiniz xeyir olsun. Buyurun. Ben ağanı yola saldım. Eğer ağaya sualınız varsa gecikmişsiniz. Buyurun. Gör təsadüfe bak ki Kurban Bey. Buyurun. O şeiri siz bir gece yuxu görmüşsünüz. Şeiri de ben bir gün yazmışam. Ne danışırsınız? Deyin gelsin. Vicdan hakkı. Gör təsadüfe bak. Türkiye'nin din alimleri Abdülcabbar Bora, Mustafa Şilamoğlu, Mehmet Okuyan hamısı deyir ki, kim Peygamber Aleyhisselam'ı, Hazreti Ali'ni, İmam Hasan'ı, İmam Hüseyin'i yuxuda görse, bilsin ki onun devrinde yaşamış gibidir. İmam Hüseyin'i Ne hoş kim bize. şehit edilir? Yezidler. Siz de yezidlerle vuruşuyorsunuz. Ona göre yuxu size Allah'tan o yuxuyu nasip edilir. Şükür Allah'a, şükür. Kardeşim, şimdi yazdırıp o şehri deyip sizin hem yuhunuza etti, hem üçünde sizin verdiğiniz bu insanlara tövsiye terbiyedir. Buyurun. Başımı veririm, kafire baş eğmerim. Yolunu azanlara yol gösterir, kalbine değmerim. Derdi mühürlenmişlere bil ki çare yoktur. Haktan uzak dünya malına hərislər çoxdur. Buradakı bu kafirlərin məsələ nədir?
Mantığı nedir? Dünya malına haristiler. Dünya malı. Evet. O gözler yukulur, diğerine de yukular görebilirsiniz. Siz o devri Allah tarafından ki, siz o devri İmam Hüseyin devrini yaşıyorsunuz. Kafirlerle mübarece yaparsınız. Var mı kardeşim? Eşk olsun, eşk olsun, var olun. Teşekkürler, çok sağ olun. Ha, Skype'la kim zengeliyiz? Buyurun. Kameranız açsın. Görün. Görseniz siz yoksa yok kamera. Konaklardan kim demeye koşulmak istiyor? Buyursun, koşulsun efire. Aslan vatanda değerli dostlar, 2-3 gün bundan önce bana demeli Mayıs Barxudarovun hakkında danışmak isteyen bir yoldaş zəng elədi. Telefon nömrəsi 070-217-63-63. Eğer bizi izleyirsə, xahiş edirəm, Skype ilə qoşulsun. Çünkü o mənə deyir ki, mən istəyirəm, danışam, siz niyə əks mövqeyə imkan vermirsiniz? Mən adama 50 daha demişəm ki, Skype-ını göndər, istənilə bax, qoşul. Başa düşmədim, burada nə var belə? Bağışlayayım bir dəqiqə deyəsən. Hə, mən burada başım qatışıb, texniki zəhvə yol vermişəm. Hə, bağışlayayım, bunu da qaydaya salaq. Mən əslən vətənlə, burada konkret məqsədim kimisə qaralamaq deyil. Mən nə Barxudarov tanıyıram, nə İşbət Həsənov şəxsən tanıyıram, nə Nəzmədinin Sadıqovu tanıyıram, heç kəsi tanımıram. Orada məni tanımırlar yəqin ki. Yani biz qiyabi tanıyarıq. Hətta mən sizə açığı etiraf edeyim ki, Mayıs Barxudarov haqqında daha çox xoş sözlər eşitmişəm. Alo, buyurun efirdəsiniz. Aleyküm salam, buyurun. Buyurun. Sizin verişin həmşə alına sizi ürək ağrısıyla deyirəm. Gördüyün yuxu elə bizim millətimizin əsl Azərbaycanlı, əsl Azərbaycanlı olan millətimizə bir xəbərdarlıqdır. Ümumiyyətlə, ümumi müsəlman dünyamıza bir xəbərdarlıqdır. Ki görmürsünüz nələr baş verir. Bu qiyamətdir, bu faciədir bizim xalqımız üçün. Allah kömək olsun. Allah sizi var eləsin. Həmişə sizi dəstəkləyirəm. Mən də bir müsəlman olaraq. Həmişə bu yolda şəhid olmağa hazıram. Allah köməyiniz olsun. Eşk olsun. Var olun. Allah sizi var eləsin. Siz dediniz ki, bəlkə də 12-ci imamı gördüm bu gecə yuxuda. Yuxuda Ev yok. Oruç tut bayramında inşallah Erdoğan Bey söz verirdi ki Türkiye'nin ben onu Fatih'e adlandırırım. İslam dünyamızın Fatih'e adlandırırım. Diyor ki orta oruç tut bayramından sonra geleceğim Azerbaycan'a. Ben ona üst tut diyelim ki ondan kahit edelim ki öz ordusuyla gelsin Azerbaycan'a. İnşallah. Teşekkürler. Sağ olun kardeşim. Sağ olun, var olun. İnşallah. İnşallah arzunuz olur. Bu da kimsə girib öz başına mənim bu başa düşmədim. Körlüyübdür kameranı. İcazı verin, mən buraya bir qayda salım. Xoş gördük İlham Bey. Biz efirdəyik. Salamünaleyküm İlham Bey. Aleyküm salam və rəhmətullah bərəkətuhu. Allah orucunuzu kabul etsin, namazlarınızı, dualarınızı kabul etsin. Buyurun, başlayalım. Ya yok, hardan başlayalım deyin. Yani Nizami Bey'i hoş gördünüz. Nizami Bey'i efirdədir. Xalqımızı salamlayıram, Nizami Bey'i de salamlayıram. Mübarək Ramazan ayı içərisində
bütün icra olunan ibadətlərin Allah qatına qəbul edilməsi tək Allahın özündən arzu edirəm. İnşallah yəqin ki də belə olar və bu haqq işində mən bütün tamaşaçılarımızdan, bütün müsəlman qardaş və bacılarımdan xahiş edirəm ki bizim üçün dua eləsinlər. Dua eləsinlər ki biz bu işi inşallah Allahın izindən uğurla başa çatdıraq. Qurban bəy, deməli bizim araşdırmamızın içərisində bir məsələ ilə bağlı deyim ki, biz əslində Tərtər hərbi məhkəməsində zərərçəkənlər də onu diqqətdən saxlayıblar kənarda. Mən başqa bir qrupun işinin, deməli zərərçəkənlərin birinin hökmünü əldə edəndə və gördüm ki, orada deməli Tərtər hərbi məhkəməsində bu işə kollegial qaydada baxılıb. Yəni 3 hakim baxılıb. 3 hakimdən ibarət tərkibdə baxılıb. Tərtər hərbi məhkəməsinin sədri Quliyev İlqar Məsailoğlunun sədrliyi ilə hakimlər Sariyev Əhməd Mədətoğlu və Nəsirov Vidadi Mikail oğlundan ibarət tərkibdə baxılıb. Yəni bu çox ciddi məsələdir. Bunu biz diqqətdə saxlamalıyıq. Bəli. Mən başa düşmədim. Hərbi məhkəmədə birinci instansiyaya qayıdıb kimi baxanda elə olur, yoxsa necə anlamadım mən? Bəli, bu yəqin ki müstəsna, bəli, hərbi məhkəmələrdə mən də maraqlandım, təcrübədə də belədir, hakimlər haqqında qanunda da belə bir şey nəzərdə tutulmuş, amma müstəsna hallarda işin mürəkkəbliyi və o belə də ağırlığını nəzərə alaraq 3 hakimdən ibarət tərkibdə mənim əlimdə hal-hazırda başqa bir qrupun işi ilə bağlı, 6 nəfərlik bir qrupun işi ilə bağlı hökm var. Həmin hökmdə, deməli, 3 hakimdən ibarət tərkibdə baxılıbdır. Yəqin ki, zərər çəkənlər də bunu orada iştirak edən bizim qonaqlarımız da bunu təsdiq edərlər. Onda görəsən, o İlqar Quliyev aldığı 1 milyonu tək mənimsib, yoxsa 3 yerə bölüb? Mən onun belə eşitmişəm haqqındakı o bölmə çıxma zadı bacarmır. Elə orta məktəbdə oxuyanda bir dənə üstə gəlinə vırmanı örgənib. Mən də elə düşünürəm ki, Qurban bəy, siz onu biraz obrazlı deyiniz, amma mən də düşünürəm ki, bu yerdə qalan hakim sadəcə formal tərkibdə iştirak ediblər. Yəni onlar heç bir işin mahiyyətinə onlar adların deyəcə zəhmət olmasa. O adların deyin, qələt eləyib formal qaydada iştirak edirlər. Nə formal, insanların taliyyə həll olur, formal qayda nədir? Adların deyin, xalq bilsin ki, onlar kimdir? Deməli, Quliyev İlqar Məsailoğlu, o məşhur İlqar Quliyev ki, o sədrliyindəndir onun. İlqar Quliyev? Həm də o məhkəmənin sədridir. Sonra? Sariyev Əhməd Mədətoğlu. Kim? Sariyev Əhməd. Sariyev Əhməd? Bəli, bəli. Bu, hansı Əhməd Sariyevdir? Başa düşmədim, bu... Mən də belə bir Əhməd sonra mən apellyasiyada işmişəm belə bir adam olmağa. Bəli, orada apellyasiyada. Sariyev Əhməd, bəli, nəsə belə bir ad familiya mənə də tanış gəlir. Bir də Nəsirov Vidadi Mikailoğlu. Nəsirov Vidadi Mikailoğlu. Bunların hamısını xalqa tanıtmaq lazımdır axı. Xalq bilməlidir ki, hansı üçlü ədələ verib Azərbaycan ordusunun evin yıxıb. Millətə qarşı qəst ediblər. Bunu xalq bilməlidir. İlqar Quliyev, Sariyev Əhməd və Nəsirov Vidadi. Bəli, bəli. Mikailoğlu. Bəli, bunu diqqət almaq lazımdır. Deməli, burada artıq siz həmişə sayırdınız, 7 hakimlə ibarətdə birinci apellyasiya, kassasiya instansiyalarını artıq burada 9 hakimlə gedəcək söhbət ki, yəni bu da, bu bilirsiniz hansı qrupun tərkibindədir? O bizim kadrlarımızda var və orada bizim deməli Rzayev Nicat Qalibovlu Qazaxdan olan o əskərimiz, zabitimiz hansı ki sizə də səs yazması mən göndərmişəm. Uşaqları ilə bir yerdə Aytəkin xanımın fotosunu da göndərmişəm. İndi olarsa elə əvvəlcə o səs yazmasına Qurban bəy qulaq asardı, sonra kadrları dinləyərdik. Səs yazmasına? Bəli, mən sizə səs yazmada göndərmişəm. Aytəkin xanımın səs yazmasını. Salam əleyküm. Bu videosudur, o deyəsən... Bəli, videodan qabaq səs yazması var. Nicat Rzayevin öz əl yazmasını oxuyub səsli olaraq efirdə səsləndirmək üçün. Bir dəqiqə.
uşaqlarınla Ha, məktubu, fotosunu məktubu. yaşasın. Buyurun, buyurun. Qurban müəllim, Bəli. mən Azərfredom əməkdaşlarının hər birini salamlayıram. Mən Tərtər hadisələrində vəhşicəsinə işgəncələrə məruz qalaraq qaldım. Əslən vətəndaş, çox xahiş edirəm hamınızdan. Təcrübə paylaşın, bəyənin. Bu informasiyanın xalqa daha geniş kütlələrə çatdırılması çox vacibdir. Hər birinizdən xahiş edirəm. Və döyülmüş, 15 il azadlıqdan məhrum edilmiş 703 saylı hərbi hissənin ciziri Rızayev Nicat Qabil oğlunun həyat yoldaşı Oruclu Aytəkin Rasim qızıyam. Mən hal-hazırda Qazax rayonunun Üçməzli kəndində yaşayıram. İki az yaşlı övladım var. Var. Mən bu günləri sizə mənim həyat yoldaşımın özünün öz əl yazması ilə yazını sizə oxuyacağım. Mən Rızayev Nicat Qabil oğlu 1992-ci il sentyabrın 22-sində Qazax rayonunun Üçməzli kəndində anadan olmuşam. 2010-cu il oktyabrın 3-ündə Qazax rayon hərbi komissarlığında müddətli hərbi xidmətə çağırılmışam və 703 saylı hərbi hissədə hərbi xidmət keçmişəm. 2012-ci ilin oktyabr ayının 24-ündə 703 saylı hərbi hissədə cizir kimi hərbi xidmətə başlamışam. 2017-ci il may ayının 5-ində bizi xidmət etdiyimiz səncərdən 703 saylı hərbi hissənin ehtiyatına saldılar. Həmin ilin may ayının 17-sində bölüyümüz 708 saylı hərbi hissənin döyüş poligonunda təlimə getdilər. Mən də orada idim. Orada olanda tabor komandiri Daşdəmirov Anara zəng gəldi ki, Cizir Rızayev Nicat 708 saylı hərbi hissəyə gəlsin. Mən özüm silahımı bölüş komandirinə təhvil verdim və ora getdim. Orada məni 057 hərbi saylı hərbinin hərbiçiləri qarşıladılar və məni hərbi prokurorun müstəntiqi Ülvi Əhmədovun yanına apardılar. Ora çatanda Ülvi Əhmədov məni görən kimi üstümə hücum çəkdi və onun yanında bir neçə əməkdaşı vardır. Müstəntiq Xanlar Babayev, Vüqar Məhərrəmov, Emin Vəliyev və bir neçə müstəntiqlər onlar mənə vətən xainisən deyib başladılar döyməyə. Sonra başı maskalı bir adam çağırıb məni ona təhvil verib dedilər ki, apar bunu da başa salın. O məni aparıb bir otağa saldı və bir neçə saat başı maskalı əməkdaşlar içəri girdilər. Başladılar məni döyməyə, su ilə boğmağa, mənim cinsiyyət orqanıma, ayaq barmaqlarıma, ağzımın içinə başladılar tok verməyə ki, mən deyim ki, vətən xainiyəm. Bir gün onlar mənə o işgəncəni verdilər. Sonradan məni apardılar müstəntiq Ülvi Əhmədovun və Xanlar Babayevin yanına. Orada onlar mənə dedilər ki, gəl sən bizim dediyimizlə razılaş. Güya mən Zahar Abdullayevi düşmənə vermişəm. Bu sənətlərə qol çək. Mən dedim ki, mən belə iş etməmişəm. Nəyə görə yalan boynuma qoyursunuz? Həmin gün məni onlar əlimi, gözlərimi bağlayıb bir otaqda saxladılar. Səhərə kimi saxladılar. Səhəri gün yenə başı maskalla girib mənim gözlərimi açdılar ki, korpus komandirin gəlib onun yanına aparırıq səni. Mən onların yanına gedəndə 051 saylı hərbi hissənin komandiri Hikmət Həsənov və hüquqşünas Fuad Ağayev orada idilər. Məni görən kimi Fuad Ağayev məni təpiklə vurub, sən vətən xainisən, düşmənə işləmsən, başladı məni təhqir etməyə və döyməyə. Korpus komandiri də dedi ki, Hikmət Həsənov, aparın bunu da öldürün, qoy ölsün, 8-ci ölü olsun. Onlar yenidən məni aparıb həmin işgəncələri verməyə başladılar. Ağzımdan dişimi qırdılar, toka verdilər, dırnaqlarımı çıxartdılar və mənə deyirlər ki, sən bizim gətirdiyimiz kağızlara qol çək, yoxsa səni öldürəcək. Onlar gətirdikləri qondarma kağızlara mənə güclə qol çəkdirdilər. Bunu
Bununla da məni 15 il azadlıqdan məhrum etdilər. Xahiş edirəm ki, bu haqsızlığa tədbir görəsiniz və mənim haqlı olmağıma kömək edəsiniz. Çox sağ olun dinlədiyiniz üçün. Allah razı olsun. Bu mənim yoldaşımın əl yazmasıdır və mənim uşaqlarımla birlikdə olan şəkilimi İlham müəllim sizə təqdim edəcək. Oldu, çox sağ olun. Necə zafir edəcəklər bunu? Ailələri belə başlı qoyub məhv edib uşaqları yetim qoyurlar. Buyurun. Qurban bəy, bəlkə elə Aytəkin xanımın danışığı ilə davam elətdirək bunu. Elə bunu davam edin. Kızım, özünüzü təqdim edin. Mən Oruclu Aytəkin, Rasim qızım. Təhtər hadisəsində... Tələsmin, sakitə. Əziyyət görmüş, işkəncələrə məruz qalmış, şərlənmiş Cizir Rızaev Nizadın həyat yoldaşıyam. Rızaev Nizad kim oğlu? Qabil oğlu. Rızaev Nizad Qabil oğlunun həyat yoldaşı. Həyat yoldaşı. Hal-hazırda siz harada yaşayırsınız? Yəni, hal-hazırda Qazax rayonunun Üçməzli kəndində yaşayıram. İki az yaşlı körpə evladım var. Birinin 5 yaşı, birinin 3 yaşı var. Kiçik evladımı heç atası belə görmüyübdür. Onun doğumdan heç xəbəri olmadı. Sonradan məlum oldu ki, qızı dünyaya gəlibdi. Aydındır. Həyat yoldaşınızın görüb, o ikinci uşağı görüb. Belə sonradan gedəndə gördüm. Həbs olanda sonra gedəndə sonra gördüm. Ağlamayın, sakin biraz. Deməli, Aytəkin xanım, sizin həyat yoldaşınız Nizat Rızaev ilə bağlı nə baş verib, necə şərlənib, harada olub, hansı hərbi hissədə xidmət edib? Mənim yoldaşım 2012-ci ildən Tərtər rayonu 703 sayılı hərbi hissəsində işləyirdi. Orada Türkü Dərəsi deyilən yerdə posta olurdu, çox vaxt postaydı. Sonradan 2017-ci ildə elə həmişə deyirdi ki, aşağı düşəndə, yəni posta əl vermir, belə aliyi aparmaq, 15 gün aşağıda, 15 gün yuxarıda tək qalaşınız, uşaqla tək olacaq. 2017-ci ildə, aprel ayında bizi gəldi apardı, dedi ki, 703-ün özünə, şəhərə, ora gəlmişəm, dedi də, aparım orada olaq. Sonra da may ayının biri ikisi idi, gəldi evə, evə gələndə dedi ki, Aytəkin, mən də belə bizi buraxmayırlar, yoxlamamız var. Gec-gec gələcəm evə, narahat olmadan. Neçənci il idi bu? 2017-ci ildə, mayında, mayın birində. Belə üç gündən bir gəliyirdi evə, gec-gec gəliyirdi. Sonra da mayın 12-sində, axırıncı dəfə evə gəldi. Gələndə qaynənəm də gəlmişdi rayondan, bizdə idi. Görüşdü, dedi ki, narahat olma, mamasını da görüşdü, dedi narahat, mamasını da dedi ki, önüm bu hadisələrdən zədən çox narahatdır. O da dedi, narahat olmayın, dedi, elə bir problem yoxdur. Yoxlamalar, deyir, buraxmayırlar bizi evə, narahat olma, heç narahat olması bir şey yoxdur. Sonradan elə hər gün zəhvür oldu ki, narahat olma, narahat olma. 17-si günüydü, tezdən zəhvurdum, zəhv çatmadı. Elə özüm də narahat oldum, ev saat 11 zad idi, səhər vaxtı. Də gördüm, qapı döyülür, qapı döyüləndə çıxdım ki, polis. Polis dedi ki, belə-belə, bura Nizat Rızaev, Cizir Nizat Rızaevin evidir, kirayədə yaşadığı evdir, dedim, bəli, bəli, Tərtərdə qaldığımız kirayə evində. Dedi ki, biz bura yoxlanışa gəlməliyik, ev axtarılmalıdır, protokolla yoxlanışa gəliləcək, Tərtərin hərbi prokuroru ruğundan dedi, gələcəklər. İndi gələn polis idi, Xanlar Babayev. Xanlar Babayev, aha. Dedi, yoxlanışa gələcək, mən də... Düzü gələk xaziyyəkəz yapırdım ki, belə-belə də evi axtarmağa gəlirlər, belə mən də təkəm. O da dedi, qızım, narahat olma, qonşuya deyəcəm, qonşu da gəlsin. Gəldilər, bu 11-də getdilər, polis getdi, gün orta saat 1-2 olardı. Hərbi prokurorla gəldilər, ev axtarıldı, təmiz. Demədilər ki, Nizat haradadır? Yox, dedik ki, Nizat haradadır, dedik ki, Nizatı yoxdur, tutublar, da aparıqlar Nizatı. Nəyə görə? Deyək ki, Nizat vətən xainidir.
Dediler ki, protokolla da geldiler. Dediler ki, Mehman Hüseynov'un adından protokol yazılıbdı ki, Necat Rzayev'in evi aktarılmalıdır. Mayın 17'sinde, Mehman Hüseynov'un adından. Halbuki Mehman Hüseynov da mayın 3'ündə öldürülübdü. Rəhmətə gedibdi. Mayın Mehman Hüseynov nə deyib ki, Necat Rzayev? Deyib ki, Necat Rzayev'in evi aktarılmalıdır. Evi aktarılmalıdır. Heç demir ki, heç güya aktarılıb nəsə var evdə. Heç bir şey də tapmadılar. Demirlər nə olduğunu. Güya deyil, Mehman Hüseynovun adından protokol yazılıbdır ki, Nizar Rzayevin evi aktarılmalıdır. Nizar Rzayevin evində nəsə var. Heç ona aydın, demirlər. Sonra nə baş verdi? Sonradan heç nəmə gəldilər, aktardılar, çıxdılar, getdilər. Siz Nizat aktardınız mı? Arda... Sonra mən qaynatama gələ zəng vurdum ki, belə-belə Nizata zəng çatmır, evi də gəldilər, aktardılar. Onlar da elə həmin günü, həmin heç 2 saatlıq yoldu, gəldi qaynatam, qaynanamdan bilənti getdik, hər çasta getdik, həmin 703-ə getdik. 703-ə gedəndən sonra heç kim qarşılamadılar, dedilər, burada heç kim yoxdur. Bu heç kəs qarşılamadı. Bunlar hamısı Mincəçevirə, Mincəçevir korpusunda ora, güya ora gediblər hamısı. Ora gedəndən sonra da xanlar orada deyiblər ki, gedin hərbi prokurorluqdan soruşun. Tərtəyin hərbi prokurorundan onlar bilirlər. Ora gedəndən sonra da ora gedən kimi bizə dedilər ki, sizin oğlunuz, yoldaşınız güya şeydir, vətən xainidir. Erməniyə işləyibdir. Biz də siz nə tər olur ki, biz də dedik ki, o dedik ki, nə tər olur ki, sizin yoldaşınız 2012-ci ildən elə bir 2010-cu ildə əsgərliyə gedib, 703-də əsgərliyə orada çəkib, sonra 2012-də əsgərlikdən qayıtdıqdan sonra, 1-6 aydan sonra Bakıda getdi, gizli kursu oxudu 6 ay. 6 ay gizli kursu oxuduqdan sonra həmin yerə, yenə 703-ə göndərildi. Təyinat olunur. Yəni necə oldu? Hə, deyir ki, necə oldu? Bunun nəsə deyir, bir buru ilə deyir, nəsə işi varmış ki, sonradan buraya gəldi. Gəlib oldu. Biz də dedik ki, bizim heç biz istəməzdik ki, getsin o tərtərdə, daha yaxşı, evinə yaxın olardı, ailəsinə yaxın olardı. 5 il idi, heç evə gəlib gedə bilmirdi, məzuniyyətdən məzuniyyətə gəlib gedə bilmirdi. Aydın da Aytəkin xanım, nə qədər axtardınız və haradan tapdınız? 9 ay biz axtardıq, 9 aydan sonra biz vəkil tutduq, gördük, mümkün deyil, hara gedildi, bizə məlumat verilmədi. Vəkil tutduq, vəkildən sonra tapdıq ki, MTN-də, Bakıda MTN-də saxlandı. Dostlar, diqqətlə qulaq asın, bu qızımızın dedikləri var ha, baş verənlərin hamısı ayrı-ayrı qanun pozuntularıdır. İstəyirəm, xalqımız bilsin, adam saxlanıldı ha, saxlanılan kimi təhqiqat və istintaq orqanının bir nömrəli vəzifəsidir ki, saxlanılanın yaxın qohumlarına və ailə üzvlərinə xəbər versinlər, dərhal, özə gedişmədən, həmin dəqiqə, dərhal ona şərait yaradılmalıdır. Ya özü zəng eləməlidir, ya da müstəntiq təhqiqatçı, onu saxlayan adam vəzifəli şəxs. Zəng eləməlidir, telefonu öyrənməlidir. Bu evinə, dostuna, qohumuna adam hansı nömrəyindən istəyir, hansı qaydada istəyir, hansı formada istəyir xəbər çatdırılsın. Ola bilər, anasına zəng eləyir, reportiyar. Həyat yoldaşına zəng eləyirsən, özünə qəsd eləyər. Saxlanan adam özünün bildiyi formada onun yaxınlarına, ailə üzvlərinə xəbər verilməlidir. Bir baxın, görün nə baş verir. Güya vətənə xəyanət edir mənim oğlum. Mənə xəbər eləmirlər. Mənə gizlədirlər 9 ay, 7 ay, 5 ay, 4 ay. İllərlə elə adam varsa da iti yoxa çıxır. Taban yoxdur. Belə dövlət ola bilməz. Diqqətlə qulaq asın. Orada saxlanılır. Sonra nə oldu? Məhkəmə oldu mu? Sonradan tərtər məhkəməsi oldu. Tərtər məhkəməsi bir müddət çəkdi, daha neçəsə mərhələlərlə çəkdi, gah saxlanıldı, gah belə. Hədəsa 2018-ci ildə Tərtər məhkəməsi oldu, hökum payızında, oktyabrında hökum oldu, 15 il iş kəsildi. 15 il. Nəyə görə, nədə təqsirləndirildi? Təqsirləndirildi ki, odur ki, güyə ki, mənim yoldaşım bu bizim güyə əskərləri Erməniyə satanda, belə cinsəl əqədən ötürü satanda görüb. Siz baxın ha, vətənə xəyanətin məzmununa baxın, tərkibinə baxın. Vətənə xəyanət erməni cinsəl əqəd olmadı güyə. Hətta güyə bu, əvvələ bir dənə olsun fakt yoxdur, bir dənə. Bir dənə faktı olsa, çoxdan xanlar püləmişdi, deyənməzdilər. Əsən vətənlər, bir dənə fakt ortağa qoysunlar, mən hamısını qəbul edəcəyəm. Burada işkəncə nəticəsində əldə edilən
etiraf edici ifadelerden başka heç nə yoxdu. Biz indi hüquqşünaslar bir gün ayrıcana bunu müzakirə edəcəyik sizin üçün. Ki fakta görə cinayət işi qaldırma nə deməkdir? Ərzə və şikayətə görə cinayət işi qaldırma nə deməkdir? Kütləvi informasiya vasitələrində yayılan məlumata görə cinayət işi qaldırma nə deməkdir? Bunların bir-birinə fərqi nədir? Əgər vətənə xəyanətlə bağlı cinayət işi qaldırılıbsa, əldə ilk növbədə vətənə xəyanəti göstərən maddi sübut olmalıdır, ortada fakt olmalıdır. Ya xəbər vermə özü, ya bir mesaj, ya bir zəng, telefon söhbəti, video görüntülər, nə bilim, hər hansı bir maddi sübut, nəyinsə verilməsi, ötürülməsi, gizli məlumatın verilməsi, xəttən ötürülməsi və s. Bir dənə belə fakt olmalıdır. Bir dənə fakt yoxdur. Diqqətən izləyin. Görəndən yoldaşım görübdü. Posta bizimkilər güyə özü satanda görübdü. Ondan sonra şantaj eliflər ki, yəni sən bunu kiməsə məruz eləsən desən, səni belə şantaj eləyəcək, belə eləyəcək. Əvvəldə bu görməməyə görə də. Görə 15 illik cəsiflər ki. Hansı maddədən? 274 Vətənə xəyanət. Dövlətə xəyanət. Sonradan apellyasiya məhkəməsi oldu. Yenə həmin qüvvədə qaldı 15 il. Sonradan ali məhkəmə oldu. Yenə ali məhkəmədə Tərtər məhkəməsinə demişdi hamısı elə qüvvədə qaldı. Sizin yoldaşınız harda, kim tərəfindən, hansı işgəncələrə məruz qoyuldu? Mənim yoldaşım dedi mayın 17-si günü mayın deyəndə ki, Mincəçevir korpusuna get, özləri çağırıblar, bunu heç kim aparmıyordu. Deyiblər ki, Mincəçevir korpusunda General Hikmət Həsənov sizi orada gözləyir. Oraya get, bu da deyir, silahımı deyir, buraya çasta qoydum, getdim oraya deyir. Gedəndə deyir, qapıdan çay girən kim deyir, maskallar deməyən başıma torba saldı, otağa saldılar. Otağa salandan sonra deyir, çatan kimi deməni işgəncələrə verməyə başladılar ki, siz bəs belə-belə düşmənə işləmişsiniz. Mənə deyir, dedim ki, mənim heç nədən xəbərim yoxdur, heç bir şeydən məlumatım yoxdur. Deyir, heç, çox idi, deyir, hərbiçi çox idi. Hə, orada, o Mingəçəvi korpusundan da Su Qarabağ kanalının yanında. Hə, orada, orada. O nə qədər təxminən? O təxminən say demir, deyir, gözümüz bağlı görmürdük, deyir. Gətirirdilər bizə, deyirdilər ki, siz sənətə qol çəkməlisiniz, bu boynunuza almalısınız, deyir. Mən deyirdim ki, mən olmayan şey nəyə görə boynuma almalıyım. Dördülər, döndən sonra deyir, atırdılar oraya, deyir, otağa gedirdilər, deyir ki, məsəl üçün, bir sutkadan sonra, nəm neçəsə saatdan sonra gəlirdilər, deyir, bir də, deyir, eyni işgəncələri bir də verirdilər. Hansı işgəncələri? Toka verirdilər, deyir, sonra klonkanı əridib ətimizə, bu dəqiqədə əyaqlarında, qollarında, kürəyində onun izləri var. Yanmış, yanmış, dişlərini qırmışdılar, sonradan Bakıda, sonradan 15 saniyə. Dişlərini nə ilə qırmışdılar? Vuruf mu qırıflar, nətər bilməyəmiz, onun cəməmə çək, dişləri qırılmışdı, yox, sonradan düzəltdirdi. Sonra dırnaqlarını çəkib çıxartmışlar, əyaq dırnaqlarını, əl dırnaqlarını. Çıxartmışdılar, sonra da sizə mənim başım putulquya oturtmuşdular, suya salıb toka vermişdilər, suya tok verib da belə. Çox işgəncələr, heç elə işgəncələrdir ki, heç nə bilim, düşman onu eləməzdi. Aydındır, siz o barədə sizə bu şifayı yaz, belə anıqmaqda... Özünün əl yazması da var, özünün əl yazmasında da yaz. Təqdim edə bilərsiniz də bizə? Bəli, təqdim edəcəm. Hansı işgəncələr verilib? Bəli, orada təqdim edəcəm o şey. Aydındır, aydındır. Siz, Aytəkin xanım, müraciət edin. Bax, indi istəyiniz, tələbiniz, xahişiniz nədir deyin. Daha doğrusu xahiş yoxdur, tələbiniz nədir? Mən tələbim prezidentimizdən, xanımından... Xahiş edirəm, tələb edirəm, bizim nətər Türkiyədə Ərdoğanla mı müraciət edəyək, yəni hərbiçilərə, qazilərimizə, əsgərlərimizə nətər belə hörmətlə yanaşırlar, nətər hər yerdə onlara üstünlük verirlər. Yəni ki, iki körpə balamız var, az yaşlı, bunların gələcəyi var, özlərinin gələcəyi onsuz da puç olubdur, özləri onsuz da nə qədər əziyyətlər görürlər, bundan sonrası da. Şuanların içində, yenə şuanlarının xoş gününü görsün. Xahiş edirəm, 4 il düşə, 5 ilə keçir. 5 ilə keçir ki, onlar 2, haradasa 2, 1 ildən nə qədər, haradasa 2 ilə yaxın onlar elə işləri gedibdir. 9 ay elə MTN-də olublar, nə qədər orada əziyyət çəkiblər.
Biz mevcut tutmasak bence de onlar ne gider orada döverler. Mevcutun bize çömeği oldu. Onların dövülmesini karşısına aldılar. Sizden başka biri sizde hayat yoldaşları öldürülenler var işkence altında. Bəli. Bu 17'sinden qabaq 17 Nicat. Siz kulağı asırsınız da yakın bəli, ki. Bəli, her gün kulağı asıram. Azər Fedom kanalında, Qurban Məlim kanalında her gün kulağı asıram. Belki de o Nicat da öldürülmüştü. 17'si onun getirmeyi bir şans idi. Ben belki de Allah'a kurban olayım. Uşaqlarla bağışlar Allah. Ne bilirim. Yoksa belki de yine o da deyken öldürülmüştü. Allah səbir versin, səbirli ol kızım. Səbirli ol, Allah böyüktür. Yəqin ki, her şey... Düz Allah'a kurban olayım. Allah özü bilemez səhətdir. Oldu, oldu. İnşallah, biraz səbirli olmaq lazımdır. Mütləq, mütləq ki, haqq öz yerini tutacaq. Mütləq. Oldu, sağ olun. Görüşərik belə, sağ olun. Eşitiniz de dostlar. Biz konuqlarımıza keçməmişdən öncə, söhbətə başlamamışdan öncə elan edeyim ki, sabahın 22-si dərsən vətənlər. An 22-si, yəni aprel ayın 22-si. İslam dünyasının, müsəlman xalqlarının, eləcə də bizim şəxsən Azərbaycan xalqının və Dağıstan xalqlarının qəhrəmanı, əbədi qəhrəmanı Cövhər Dudayevin şəhid olduğu gündür sabah. Sabah Cövhər Dudayevin sədaqətli, sevgili həyat yoldaşı Allah Dudayeva bizim qonağımız olacaq. İndidən xahiş edirəm. Hamıya xəbər verin. Sabah saat 21:00-da Alla Dudayeva ilə bir yerdə biz Cövhər Dudayevi xatırlayacaq. Cövhər Dudayev kimdir? Kim idi? Kim olub? Əzizən vətənlər, dəyərli dostlar, hesab edirəm ki, Dudayevin həyat və fəaliyyəti bizə bir xalq olaraq böyük nümunə olmalıdır. Nədir alın, xahiş edirəm. İdiniz icazə verin, qonaqları biz dəvət edək. Başa düşmədim, nə baş verdi deyəsən, mən burada bir səhvə yol vermişəm, eləmi? Bizdə deyəsən başa düşmədim. Bizim Skype-ımızda problem yarandı deyəsən. Yox. İnşallah deyəsən tapacaq. Allah xadım Skype-ını atıb mənə, ona görə də nəsə problem yarandı. İstədim onu qoşam efirə. Nə oldu belə? Da buyurun, efirdəyik. Alo. Alo, Qurban müəllim. Alo, mənim səsim gəlirmi? Normal, normal gəlir, Qurban bəy. Kamerası işləməyənlərin hamısını efirdə mən çıxarıram. Oldu mu? Bu pozulmasın efir. Buyurun. Mən bir kəlmə deyim Qurban bəy. Ondan sonra qonaqlarımız əsas danışsınlar. Təbii ki, bizim danışmaq həmişə imkanımız olur. Vaxtımız az qalıb, cəmi 20 dəqiqə vaxtımız var. Buyurun. Tərgilədiyiniz bu kadrlar ki var, bu Azərbaycan xalqının real, canlı və əyani bir faciəsidir. Xalq əgər bu gördüklərindən və görüb bu düşündüklərindən
bir nəticə çıxarmayacaqsa, biz boşuna burada qurban bəy, siz bayaq abunə deyirsiniz, bəyənmə deyirsiniz, paylaşma deyirsiniz. Mən əvvəllər efirdə bunu çox təkrar edirdim. Amma mən bizim xalqımızın növbəti dəfə, bax bu baxış sayıyla bağlı, bu laqeydliyin bir növ bir göstəricisidir. Əlçəm vətənlərim. Aytəkin adında o kızımız Nicat Rzayevin həyat yoldaşı. O bu günlərin bizim hər birimizin övladımızdır. Bütövlükdə bizim xalqın faciəsinin əyani bir nümunəsini biz sizə təqdim elədik. Xahiş edirəm, siz heç olmasa bu insanlarımızın, bu zərər çəkən görürsünüz onun danışdıqlarını insan dərhal real bir hadisə kimi qəbul edə bilmir. Baxın ha, insan deyir ki, həyat yoldaşı öz deyir, onsuz da onun həyatı puç olubdur. Heç olmasa çıxsın gəlsin, quru nəfəsi də olsa, körpə övladlarının yanında onun quru nəfəsi geçsin gəlsin, bir görüntüsü olsun. Yəni bundan o tərəfə var mı bir yol? Bundan nə bilim, o bir başqa bir hadisəni də canlandırmaq lazımdır ki, biz nəhayət ki, bir xalq olaraq özümüzü tanıyaq. Nəhayət ki, bir, nə bilim, bir, az da olsa bir özümüzə bir gələk, bir hərəkət eləyək. Ona görə də Qurban bəy, mən istəyərdim ki, növbəti kadrları biz təqdim edəndən əvvəl ümumiyyətlə biz xalqımıza bu iğnəni bir az dərin batıraq. Dərin batıraq ki, bu xalq bir ayılsın, bir oyansın. Bu günlərin bizim ən azından bu xalq heç olmasa bir 5% dinləməliydi. Bu kızımızın dərdinə şərik çıxmalıydı. Məndən bu qədər, Qurban bəy, bunu demək istəyirdim ki, yəni çözülməz bir vəziyyət var. Buyurun, qonaq. Mən buna əlavə olaraq biz material verəcəm. Sevinç xanımın neçə vaxta hazırladığım bir roliki var. Hər halda Sevinç xanım mənə bağışlayıb bunu verməliyəm efirə. Niyə? Çünki Sevinç xanımın birisi də məndə ailəsi dağılıb. Rəsmi olaraq Təbriz bir məhkəmə boşanıb. Mən burada bütün Azərbaycan qadınlarına müraciət edirəm, gəlinlərimizə. Sevinç xanımın nümunəsinə diqqətlə fikir versinlər. Ailəsi rəsmi dağılıb, həbs olubdu yoldaşı, həbsxanadadır. Sevinç xanım həbsxanaya ondan boşanmış yoldaşını xilas eləmək üçün ayaq döyür. Axşamınız xeyir İlham müəllim, necəsiniz? İlham müəllim, deməli biz nə qədər elədik, yəni bəlkə 10 dəfə dil açdıq, ağız açdıq ki, heç nə istəmirəm də, bir dəqiqə o insan heç olmasa bilsin ki, mən buradayam da. Bir dənə bilsin ki, mən buradayam. İnanız ki, mənim məktubum ona çatıbsa, o bu gecə orada 2 dənə qanadından gəzibdir, mən onu bilirəm. O bilib ki, mən buradayam, mən gəlmişəm, gələ bilmişəm. Mən bilirəm ki, o bu saatca özünü ayaqları göydə də sevindiyindən ayaqları göydə gəlsin, yerə göyə sığdıra bilmir özünü. Nə qədər yalvardım, yəni bir dəqiqəlik belə yəni qoymadılar. Bizim də nikahımız pozulduğuna görə, yəni düşdüyünə görə, yəni kəbin də pozulduğuna görə qoymadılar. Nə qədər yalvardım, qoymadılar. Dedilər, pandemiya görə ancaq ana, ata. Başqa heç kim, bir də qardaş bacı. Təbii ki, onun müalicəsi, hər bir şey, bütün dərmanlarla, bütün reseptlərlə nə qədər miqdar tutdu, nəyə nə qədər verildi, hər bir şey. Qəpiyinlə mən bizə kömək eləyən insana hesabatını verəcəm. Ondan heç belə bir qram şübhə belə olmasın. Mənə lazımdır mənim o yoldaşımın azadlığı. Ayağa qalxsın. Heç nə istəmirəm. Yəni, heç kimə o acizliyindən yəni, bizə əziyyət verməmək üçün getdi da. O elə olmasaydı, heç vaxt getməzdi. O pis yoldaş olmadığına görə mən bu gündə o insanın arxasından çəkilmirəm. Ölənə qədər də çəkilmərəm. Ən azından mənim balalarımın belində onun çox böyük bir haqqı var. Olmaz. İnanmıram ki, yəni, onun psixolojik olaraq o düzələndən sonra, fiziki olaraq o düzələndən sonra o yenidən qürur eləyər də, yəni, nə bilim, necə fikrimi çatdırım sizə. O elə bildi ki, mənə əziyyət verir, mənə zülüm verir də. Amma bilmədi ki, onun
yoldaş dar gündə lazımdı. Mən bir günə bir gün of demədim. Nə o məndən, nə mən ondan incimədim. O sadəcə qüruruna sığdırmadı. Heç nə edə bilmədim. Nə ailəsi, nə mən, yəni nə ailəsinə getdi, nə mən bizdə qaldı da. Başını götdü bu insan getdi. 5 gün orada, 3 gün orada fəhləli elədi, eləyə bildi, elədi, eləyə bilmədi. Ayaq üstə dura bilmədi, yuxusuz dura bilmədi. Axırda da beləncili, qardaşdan, bacıdan nə qədər 5 qəpik, 3 qəpik olmazdı. Axırı da gəlmədi, axırı da türməklə nəticələndi. Çox təəssüf. Çıx dərdi və hər gün danış Azər Fredonda. Çatsın bu yatan millətə tərtərdə olanlar. Bəsdir nə utanmaq, nə çəkinmək, nə sıxılmaq. Qışqır göyə çıxsın bu rəzil yerdə olanlar. Məzlum olanın dərsini zalim soyub Allah. Əl sirki olan pul nə qədər qan yuyub Allah. Çox ailələri, evləri başsız qoyub Allah. Rütbə ilə bu xalqın gözünə pərdə olanlar. Çıx dərdi bu hər gün danış Azər Fredonla. Satsın bu yatan millətə dərdərdə olanlar. Bəsdir nə utanmaq, nə çəkinmək, nə qızarmaq. Qışqır göyə çıxsın bu rəzil yerdə olanlar. Ay xalqını qəsdən kürəyindən vuran alçaq. Ay millətini erməniyə qırdıran alçaq. Ay qardaşı qardaş üzünə durduran alçaq. Ay əskərinin ağzını dartıb cıran alçaq. Öz zabitinin şəxsiyyətini sındıran alçaq. Gör kimdir mənim orduma sərkərdə olanlar. Gör kimdir mənim orduma sərkərdə olanlar. Çıx dərdi və hər gün danış Azər Fredonlar. Satsın bu yatan millətə dərdərdə olanlar. Bəsdir nə utanmaq, nə qızarmaq, nə çəkinmək. Qışqır göyə çıxsın bu rəzil yerdə olanlar. Qışqır göyə çıxsın bu rəzil yerdə olanlar. Tamam edin. Elan bəyə par verirsiniz. Təşəkkür edirəm bəyə. Elə Nasir bəydən başlayaq. Sevinç xanımın da dediklərini şərhəkət yoxdur. Qurban da bu tərzə hadisələrindən öz fikrimi bildirmək istəyirdim. Siz böyürüş də deyəmişsiniz. Telefonunuz düzəldim. Faiq bəy, kim oldu siz? Mənim adım Fədaildir. Mən özüm Lerikli Balasiyam, İstanbuldan zəng etdim. Buyurun, buyurun. Bu tərtər hadisələri, qurban mənim, bu Azərbaycana xəyanətdir. İşkəncələr götürəndə, işkəncələr Rus mənşəliydi. Bu bizim təcrübəmiz var. Bütün işkəncələr Rusiyanın həbsxanalarında. Eyni ilə bu işkəncələr Rusiyada da bir iki həbsxanada eləyirlər onları. Sonra bütün həbsxanalardan dan yığmaq üçün, qul yığmaq üçün. Yəni pul verin, verməsin sizi oraya göndərəcək. Bunlara baxır, eyni şeylərdir. Məsələm aydındır. Bax bu xanım deyir, mənim gəldilər qabaqcadan polis gəlib mənə xəbər verdi ki, sizin evinizi axtaracaqlar. Siz özü sürgüksüzsünüz də, qurban məni. Bunu nə üçün eləyiblər? Yəni, xanımın bəlkə evdə 5 manat pulu olar, qonşuya verəndə xanımı da tutsunlar. Bunu mən bilmirəm, qurban məni. Xalq qalxmalıdır. Adım mən götürüb zəng eləmək istəyəndə mənim arvadım, qardaşım deyirə, sənə nə olub, səni də apararlar, zəng eləmə. Gəl belə olmayayım, millət. Axı, bu necə olan şeydir, mən bilmirəm. Mən yata bilmirəm, qurban məni. Valla Allahın dostu. Biz nə qədər ki, belə getsə, biz elə belə çəkəcəyik. Biz birləşməsəyik. Bizə prezidentdən imdad olmaz. Biz gələ özümüz özümüzə kömək edək. Tam doğru. Mən sizə razıyam. Valla Allahım üçün, qurban mən, mən sizi tanımıram. Siz məni tanımırsınız. Əncə, nə yaxşı ki, varsınız. Siz birinci dəfə deyəsiniz, zəngi bir fərə çıxırsınız. Mənim millətim üçün, sizsiz, mən sizi tərifləmirəm. Valla, yəni, siz olun, axır biri bunu eləməliydi də. O, deputatlar götürür indi deputat olmaq istəyənlər. Onlar da onlara söz verdim ki, gələn zəvarı mandat alarsan da vay başla işləməyə. O ağazadalar, valizadalar. Niyə bizim millət bu gündədir? Axı, niyə biz bu gündəyik? Təşəkkürlər. Təşəkkürlər, Fahir bəy. Çox sağ olun, minnətdarım sizə. Çox sağ olun. Başqa deyəcəyiniz yoxdursa, mən qonaqlara söz veririm, olar mı? Sizə uğurlarım. Biz də sizin yanınızda qurban mənim. Vallahi çox sağ olun. Kaş əhalimizin 10%-ində sizdəki kimin
bir balaca fəallıq olardı. Minnətdaram sizə, sağ olun. Çox sağ olun. Təşəkkürlər. Buyurun, efirdəyik. Nasir bəylə başlayaq, Qurban bəy. 10 dəqiqə vaxtımız var. 3 dəqiqə hər bir qonağımız danışsın. Nasir bəy, buyurun. Nasir bəy, əlin vaxta görə şey eləyib, belə bir ifadə elədi ki, 2 dəqiqə mənlə danışım. Narahat olma, lazım gəlsə, bir saat uzadaram, mənim yox. Mən olsun da 8-9 saatim buradayım. Buyurun, 3 dəqiqə danışasın inşallah. Buyurun. Danışsın, danışsın. Danışın, danışın Nasir bəy. Yox, bağladınız, bağladınız. Açın, mikrofon açın. O kadar mənasız yerlerde darışırlar ki yorulublar, ey. Açıldı. Mikrofon nəsə açılmırdı, ona göre mən narahat edim. Mikrofonda nəsə problem yaranırdı. Ona göre elimi yerlədim ki, mikrofon niye verilir? Yani bu günləri mən əslində bu qadınlara qulaq asdım, bu insanların həyat yoldaşlarına qulaq asırdım. İnan ki, yenidən stres yaşadım. Çünki mənim evimdə də gəlinim var. Mən bu göz yaşların tez-tez görürəm. Gecələr onlarınca ağladığını işitirəm. O körpələrin, anaların sifətin balacaların tumarlayıb ağlamaq deməyini çox dəfələrlə görmüşəm. Yəni bu stresi yaşadım, əlbəttə ki, mən özümü saxlaya bilmədim, məcbur oldum, ekranı bağlayam. Yəni bu insanlar heç olmasa vicdan azabı çəkirlərmi? Bax, bayaqlara hakimləri adını çəkdiriz. Mənim bütün məhkəmələrdə iç hakimlə təmsil olunub. Mənim oğlum işində də elə Gəncə Hərbi Məhkəməsində hakim Məmmədov Vüqar Kəmaloğlu, sonra Hüseynov Salman Bilaloğlu, Nəsirov Vidadi Zahidoğlu, bu demək hərbi məhkəmədir. Ümumiyyətlə, bütün məhkəmələrdə 3 nəfərlə təmsil olunublar. Nə olsun ki, bu 3 nəfərdən heç birində vicdan tapılmadı. Amma mən bir şey də deyim ki, Vüqar Məmməd o şəxsən mənim gözüm üçün dik baxa bilmədi. Mən həqiqətən o insanın sifətində elə bildim ki, bu dəqiqə ağlayacaq. Bilmirəm, onlar həqiqətən vicdan əzabı çəkirdim o insanı, yoxsa həqiqətən də bu gözəl aktyorlar idi. Deyə bilmirəm, bugün də mənim üçün qaranlıqdır. Onun üçün sanki bütün hökmə oxuduram zamanda sanki vicdan əzabı çəkirdim. Kim? Həmin hakimi deyirəm, mən Vüqar Məmmədovdan danışıram. Sadəcə mən onun gözəl aktyor olduğu... Yox, mən onu demək istəyirəm. Onlar hamısının ağıldır. Nə vicdan zadnadır, Əhmətdin oğlu, vicdanı ki, tüpürü atı deyək, mən baxmıram bu işə. Onlar hamısı artistdirlər. Sənə 15-20 iş verir, deyək ki, mən əlimdən gələni bunu elədim, sən gəl yuxarı şikayətlərə döləcəkdir. Bunlar hamısı artistlikdir. Xalq anlamamalıdır belə şeylərə. Yox, Qurban bəy, mən onlar demək istəyirəm ki, bunlar o qədər gözəl psixoloji cəhətdən hazırlanmış aktyorlardır ki, valideynləri hətta orada elə göstərdilər ki, özlərin. Sanki mən düşünürdüm ki, ilk anda yəqin bu insan vicdan əzabı çəkir, amma sonradan bu hökmlə tanış olanda başa düşdüm ki, bunun heç vicdanı tamamilə yox imiş. Məqam, mən indi bu dəfə təhqir eləmək istəmirəm o insanı, amma məcburam, çünki onun verdiyi hökmü oxuduqdan sonra başa düşdüm ki, bu insanda insanlıqdan əsər əlamət yoxdur. Dəfələrlə bu vaxtda onun şəkillərini qoymuşam, yazmışam, onun haqqında dəfələrlə yazmışam. Eləcə də Söyüd Əzizov haqqında heç bir vaxtı bu sat haqqında məlumat gedmədi. Mənə oğlumun qüvvədə saxlandı, mən birbaşa onun adını çəkdim və satın iştirakını və onun oğlu Cəfər Söyüdov adını çəkdim, hallandırdım. Yəni bu insanlar tamamilə vicdanını itirmiş insanlardır. Ona görə də bu xanımları görəndə doğrudan da dəhşətə gəlirəm. Mən öz aləmdə gördüyüm üçün. İndi isə görün sözü verək başqa. Bir də Qurban bəy, dünənlərə yoxsa güvenişdə Kemal bəyə çox problemlər yaşadınız. Mən çox ağırlı baxdım o işlərə. Bir günlər qayıtarıq o məsələlər, mən bütün bunları hamısını bir-bir izah eləyirəm. O hansı maddələrinə, kimlər niyə görə azalıblar, hansılar eyni maddələrinə məhkum olmaqlarına baxmayaq, bəzilərinə 7 il, bəzilərinə 10 il. Bəzilərinə isə 15-20 idi, niyə verilib? Niyə verilib deyə bilmərəm, amma maddələr eynidir. Yüngülləşdirici hal, cavan olub birinə deyək ki, 19 yaşı var, ona görə yüngülləşdirici hal kimi qəbul edirlər. Amma digərinə həyat yoldaşı, 2 dənə evladı var, onun yüngülləşdirici hal tətbiq olunmur.
Yani burada sırf ben izah edeyim. Gören verilişlerde bu niye göre belli olur? Yeni bir konağımız bugünleri Nerman Bey buradadır. Koyular danışsın. Yok, ben size bir şey diyeyim. O günler aydın oldu ki Kemal Kihem ile özü hasta hastaymış. Ona göre biraz suallara cevap vermedi. Bir de ben özüme şahsen tamaşaçılardan çok iğrenç gelir ki niye siz böyle çobutluk edirsiniz, niye edirsiniz? Aslında vatanım, ben vekilim. Ben öz peşemi gözler bildirim. Benim kabulüme gelen bazı yoldaşlar bakırlar bana, yadlara düşür. İl olub ki, benim kabulüme məsləhət üçün gelip vekil xidmətinə ihtiyacı olan adam benim ofisimde ağlayıb, benim ona göstərdiyi münasibətə görə. Hatta küsüb benim ofisimden gidenler olub. Gel şimdi biz gelmişiz en yanına, vəkillər sənə pul verəcəksən, ne bizi, ne alçaldırsan, ne inirsən. Sabahsı isə gəlib, üzr istəyib, deyiblər ki, haqlısınız, düz deyirsiniz, davam edək. Ve hamısının işini unutmuşam. Məsələ nədədir? Mən buradan qonaqlarımla bəzən belə cod danışıram, sərt danışıram. Məsələn, mən bilirəm ki, evdə bu dəqiqə gördüyünüz bu arıq bədənin nasıl ki var, bunun içində bir böyük kişilik var. Mən burada oynayan nə qədər dartışsam da onun vecini olmayacaq, o dözəcək burada. Ancaq mən sənə, tamaşatıya bunu göndərirəm bu mesajı. Ki, bax ha, bax, nasıl kişinin bu problemi var. Bu eyflərin nöqsanları var deyə başlayıb oyun gəlir. Sən bunu buraxma bu nöqsanları. Mən bu mesajı sənə verirəm. Efirdə mən Kemal Kiyilə köbü danışa bilərəm. İlhan bəylə burada dartışa bilərik. Mirmabın bir ağa ilə burada bəzən görürsünüz. Çox adam elə gəlir ki, efirdən sonra mənə zəhlə gəlir. Ay, nə oldu ağa ilə? Aramızda gəlir. Kim gidi ağarınızı? Kim bizim aramıza girə bilər? Dəfələrlə demişəm. İki adamın arasını 300 adam vurursa, bu deməkdir ki, o iki adamdan ikisi də axmaqdır. Ya biri 100% axmaqdır. O 300 adamın qabiliyyətinə xəbər verilməz. Mən burada araşdırma aparıram. Mən heç də minnət qoymuram, ha? Mənim vəzifəmdir bu. Amma vaxtımı, sağlamlığımı, enerjimi, hər şeyimi itirirəm bu işə. Ki, nasıl ki, valide xanımın haqqı bərpa olunsun. Mən burada ona bildirəcəyim iradlar o məndən incəyəcəksə, bunun günahıdır. Dünəndən incəsin. Vaxtında mən deyən kimi övlad böyüsəydik, sabahda olsaydı, özümü sabahda olsaydı, dünya görüşümüz yerində olsaydı, hamı Nasir Bey kimi olsaydı, bu qədər fərakət olmazdı ki. Mən sual verirəm müəyyən hüquqi məsələni araşdırmaq üçün. Kemal ki, mənə cavab verə bilmir. Mən ona sual cavab eləməklə orada nə baş verdiyini sənə çatdırmaq istəyirəm, tamaşaçıya, oxucuya. Ki, millət ayılsın, bilsin. Bəli, yeri gedir, mən sərt olacağım. Hazırlayacağım da, yeri gedir, təhqir də eləyəcəyəm. Qoy da mənə təhqir eləsin. Amma ayılsın millət. Bu belə ola bilməz. Ona görə də qonaqlara söz verək. Buyurun İlhan Bey, siz məclisi idarə edin. Valide xanım buyurun, mən gördüm sizin əl qaldırmağınızı. Oldu. Valide xanım buyurun. Axşamınız xeyir, biz dinləyək üçün tamaşaçılarla bizim xalqını salamlayıram burada. Qurban müəllim, mən burada bir mesaj vermək istəyirəm, çox danışmayacağım. Çoxsu çıxıb deyəndə qısa deyəcəm. Çoxsu çıxıb deyir ki, niyə demirəm, məsələn, Tamilə Qulamı deyir ki, niyə 18 nəfərin vətən xainini demirlər, izah vermirlər, üstünə gəlmirlər. Mən də buradan deyirəm ki, Tamilə xanım, İqbal Ağazadə və bunun kimi bir neçəsi 2000 hərbiçimiz işgəncədən keçir, içindən keçir, çıxar, vətən xaini kimi çıxarlar, bu 18-22 nəfər dediklərinizdən birləridir bunlar. Görün, nə cür vətən xaini tapı çıxarlar ortaya. Bəli, incaq da vətən xaini o dediğiniz 18 nəfərin içindədir. Görün, hansı xaini o tapın bircə faiz bu hər birinə, hansı uğru olsun. Biz bunu neçə ildir çığırırıq ki, bircə faiz bir nəfərin gətirin, vətən xainlığını çıxardın boyun ortaya. Baxın, mən buradan bu mesajı vermək istəyirdim, Qurban müəllim. Ki, həmin dediğiniz 18 nəfərin, 22 nəfəri və yaxud da çox da siyasətçilər çıxıb deyir ki, biz demirik dünya bərqərar olunan hər bir zamanda həmişə xainlar olubdur. Bircə şey unudurlar ki, yəqin indi də ola bilər. Amma nəzərdən qaçırdılar ki, biz 3 ildir, bu sözü mən 3 ildir deyirəm, hər yerdə deyirəm. Orada yaşayan bir kəs kimi deyirəm. Tamilə xanım, sən tərtərisən, ancaq sərhəti bəlkə görməmişsən. Mən nömrəmi yerə burdan sənin üçün deyirəm bu günləri. Gəl, sənə aparacam həmin o yerə,
Görün orada sən bir addım kimsə o yana keçə bilərdi və ya da sən hansısa o aparatlardan quş uçurda bilərdin ermənilərə tərəf. Deyirəm Tamirlə xanım, bax mənə zəng edəsən sən, biz bir brendir tapa bilərik. 051 382 82 96 bilmədiyin nə varsa mənə de. 18 nəfəri də təqdimat edəcəm sənə nə varsa hamısını. Orada vətən xanı tapsa bir nəfər. Mən bütün Azərbaycan xalqının qarşısında sizdən üzr istəyəcəm. Buyurun Qurban bəy. Valide xanım, üzr istəyirəm, bir şey deyəcəm. İlham bəy, çox üzr istəyirəm. Diqqətlə hamı qulaq alsın. Xüsusilə də bizim gənc dostlarımız. O günləri Valide xanımla Sevinç xanım dəvət olunur bir kanala. Kanalda aparıcılardan biri nə də olan adı? Səfərov. Rüfət Səfərov. Rüfət Səfərov. Keçmiş prokuror işçisidir, hüquqşünasdır. O həbs olunanda şəxsən mən özüm çox narahat oldum. Onun müdafiəsi ilə var, əlimdən gələn elədim. Və onu mən sabahlı bir hüquqşünas kimi tanıyıram. Yani sosial şəbəkələrdən yazdıqlarından tanıyıram. Məhz Rüfət Səfərov kimi adamların diqqətini bir şey çatdırmaq istəyirəm. Təbii ki, mən bunu təcrübəsizliyə yazıram. Hesab eləmirəm ki, onu bunu qəsd edirlər. İnanmıram. Biri var ki, ümumən söhbət edəsən, danışasan hüquqşünasın, deyəsən ki, müharibədə vətənə xəyanət edənlər olur. Hər xalqda olur, hər yerdə olur, hər orda olur. Ümumən danışanda. Yəni, oturub deyəsən hüquqşünas, vətənə xəyanət maddəsini müzakirə edirlər. Ki, hansı hərəkətlər vətənə xəyanət hesab edilir. Bu mövzuda sən deyə bilərsən ki, hər yerdə vətənə xəyanət olur və yaxud da mən vətənə xəyanət olduğunu istisna etmirəm və yaxud da mən vətənə xəyanət olduğuna qarşı etiraz etmirəm deyə bilərsən, bəlkə də 18-i olub deyə bilərsən, 100 nəfər olub deyə bilərsən, hər şey deyə bilərsən. Lakin konkret bu hadisədə tərtərdə baş verən əsrin bu cinayəti müzakirə olunan bir məclisdə əgər sən deyirsən ki, deyirsənsə ki, mən cüman eləyirəm olub, mən etiraz eləmirəm olmağına xəyanətin, 18 olub, 22 olub deyirsənsə, bu deməkdir ki, sən ya sabadın çatmır, ya da qərəzli olaraq, tərtər şuura xalqa mesaj verirsən ki, əşi, indi xanlar vəliyibdir da, nə olar 15 nəfər öldürübdür, 500 adamı da, vətən namı eləyibdir, bunu da vətənə xəyanə eləyiblər, o əsr xainləri tapmaq üçün, hətta bunun Nəsimi Məmmədli, politoloq, dilə danışır edin, sizə təqdim edəcəm sabada biz gününə. Növbəti günlər onları təqdim edəcəm. Adamlar nə mesaj verirlər cəmiyyətə? Olmaz qətiyyən. Bu tərtərlə bağlı danışan kişilərin hamının diqqətə çatdırıram. Burada sən ehtimalla, aynən fərziyə ilə deyə bilməzsən ki, olub-olmayıb. Qətiyyən. Olubsa bu faktı ortalığa. Bir dənə. Məsələ burasındadır ki, əzəm vətənlər, mən niyə bu işə bu qədər həssas yanaşıram? Bir dənə faktı olsaydı, bir dənə, mən deyədim ki, olub da indi səhvdir, evi yox, səhv edənləri də cəzalandıra qutaraq. Yox, mən burada vətənə xəyanət görürəm, özü də həqiqi vətənə xəyanət. Vətənə xəyanət eləyən Validə xanımın oğlu deyil, Xanlar Vəliyevdir, Şəfahət İmranovdur, Hikmət Həsənovdur. Onların qulbetçiləri, köməkçiləridir. Bunlar Azərbaycan əsgərini görünəyiniblər. Birinci növbədə pütöyə bir ordunu erməniyə seksual xidmət göstərən toplum kimi verirlər ortalığa. Bir baxın, alçatmaq, ləyəqətini tapdalamaq, sındırmaq, kişiliyini əndən almaq. Bir baxın, birinci bunu eləyiblər. Şaya yayıblər, tərtərlər. Sən demək, görün nə qədər namusda itiriblər ki, erməni gəlib tərtərlinin toyunu gəlinlə yatıb, çıxıb gedib. O günləri mənə bir Ağcabədir yazıbdır ki, o zaman Ağcabədə də şayiə yaymışlar ki, ermənilər gəlib nə burada hansı rejistrar yeyib içiblər, nəsə hara qoyub gediblər, hətta bir əxlaqsız qadının görüşüblər. Əzizən vətənlər, bunu yaymaq, bu şeyləri əsaslı, yalan o yaymaq, bir milləti sındırmaq üçündür, onun mənəviyyətini alçatmaq üçündür, tapdalamaq üçündür. Buna dözmək olmaq, vətənə xəyanət budur. Bir dəqiqə Valide xanım, bundan sonra nə baş verir? Adamlar başlayırlar işkəncəyə, fiziki öldürürlər. Qardaşım, vətənə xəyanətin bir açın, oxuyun, 270-ci maddəni oxuyun. Düşmənlə əlbir olub, əsgəri öldürmək.
Azərbaycan əskərini öldürmək üçün, insanı öldürmək üçün kömək eləmək düşmənə. Budur da. Düşmənlə əlbir olub, düşməndən pulumu alıb bilmirəm. Özü şantajım olub, mən bilmirəm. Hikmət Həsənov, Babək Səmətliyə başqaları. Bəlkə bunlar zorlanıb erməni tərəfindən şantaj olunublar deyə bu şeyləri eləyirlər. Mən deyə bilmərəm. Araşdırma getməlidir, eləməliyim. Cənab Prezident, çox hörmətli başkomandan. Bunu eləmək lazımdır. Bu gedişə bilməz, uzana bilməz bu şeylər. 3 il, 5 il lazım olacaqsa mən bunu gündəmdə saxlayacağam. Mən Azərbaycan xalqının vicdanını cırmaqlayacağam, qoymayacağam. Siz sakit yaşayasınız. Belə kişi yaşaya bilməz. Bir millət belə yaşaya bilməz qətiyyən. Mümkün deyil. Əsən atanlar, öldürüb 14-15 nəfəri. Hə, dəqiq bəlli deyil, hə, ölənlərin sayı. Bu günləri məlumat almışam ki, deyəsən Qəbələyə qalxda, bir ailədə, bir nəsildə, 4 dənə yaxın qovma əskərin, birini öldürdü, üçünü də işgəncəyə məruz qoyublar. Adamlar qorxularından danışa bilmirlər, bilirsiniz niyə? Çünki üçünü evin satdırıb, xanlar vəli bağ qoyub cibinə. Birini öldürüblər, qalanların da ömürlü həbs vermə təhlükəsi ilə qorxulub, evlərini satdırıblar. Bunların heç birinin adları zərərsəymişlərin siyasında yoxdur. O bəzən deyil, dedir ki, cəmi 101 adı, nə 101 adam, nə 369? Heç birinin adı yoxdur zərərsəymiş siyalarında. Biz bunlar bir tap çadacıq hamısını. Danışın, susmayın, danışın. Millət öldürdüyü bir yana, bu tərəfdən də işgəncə veribdir. Yüzlərə, minlərinə sındırıb və verib hayasından, üzr istəyirəm hamınızdan, bacılarımdan, verib elektrikli adamları sonsuz eləyib. Kişi qadınına deyir ki, İki balası var, heç ülke, mahalləsi var. Deyib, bağışla, mən səndən boşanmalıyam. Qadın boşanmaq istəmir. Deyib, sən mənə belə qəbulsan, heç nə istəmirəm səndən. Deyib, yox, mən sənə yük olmaq istəmirəm. Mənim Azərbaycanlı balama kişimə bu əzabı yaşadan, bu aləmə, mənim uşağıma əzabı yaşadan dinamız kim olur olsun? 10 dəfə milli qəhrəman, 20 dənə ordeni, nə bilim, dünya qəhrəmanı cəzalanmalıdır. Xəyasından asılmalıdır binamız. Toka verilməlidir, kimə neyini onu eləmək lazımdır. Bunun başqa yolu yoxdur. Bu millət belə ola bilməz qətiyyən. Heç kəs mənim xalqımı, millətimi belə alçalda bilməz. Heç kəs imkan verməyəcək. Hamı cavabını alacaq. Gecə tezi var. Mən hələ müəyyən məqamı gözləyirəm. Xalqın bu məsələni kütövdə bilməsini, eşitməsini, duymasını istəyirəm. Ona görə də hər gün danışacağım. Ta o vaxta qədər ki, mənim xalqımın ən azı 50%-i bu məsələni bilsin tərtərdə. Əgər bu gündə tərtər cəmatın özü, o günlər dedim məsələ dönənləri, deyək gəncə tərtər avtobusunda bir avtobus adam, yoldaş mənə deyir ki, Qurban bəylim, soruşdum ki, siz tərtərdə bilirsiniz nə baş verir, belə-belə, deyək ki, nə olub ki, Azəfirmə baxırsınız, nə Azəfirdim? Deyək, bir adam bir avtobusdan bilməz ki, tərtərdə cəmatı zorlayıblar, deyək burada. Azərbaycan əskərini, Azərbaycan bayrağınıza zorlayıblar. Armatı soxdular, öldürüblər, bilən yoxdur. Ona görə mən danışacaqam, mən susmayacaqam, mən danışacaqam. Ta o vaxta qədər ki, bu xalq qalsın, ya İləm Əliyevi devirsin, salsın, tapdarasın ayağının altında, ya da İləm Əliyevi məcbur qalsın, gəlsin qanunu, vəzifəsini icra eləsin, tədbir görsün. Bu İləm Əliyevin vəzifəsidir. Bəzən valide bazı deyir, İləm Əliyev varsan, yoxsan, de mən bilim. Bu sualı eşitən prezident ölüb yerə girməlidir, vətəndaş soruşur ki, varsan ya yoxsan. Varsansa səsəsin çıxın, tədbiri o gör, yox. İndi belə çıxır ki, bizim gəldiyimiz nəticə budur. Ordudan böyük bir hissənin müəyyən bir rəhbərliyi cinayətə bulaşdırıblar, şantaj altında saxlayırlar ki, sabah Azərbaycan xalqına qarşı silah işlətsinlər. Onu görə bilməyəcəksiniz. Onu qarşılanmağa mən yollarımı bilirəm, darıxmayın. 93-cü il deyil. Validə xanım, buyurun, özür istəyirəm. Qurban müəllim, 30 ildir bunlar o birinci o rayonlar gedən vaxtdır. Tərtərdə satılan o rayonların içindeydi. Tərtər verilmədi. Ən çox tərtərlərin niyə seçilmiş oğlanlarını? Məsəl üçün, mənim oğlum heç büyükü günə qədər də bir şey o vaxtda öləndə, yəni çoxun deyilə qəbisanda, qıraqda falan, mənim oğlumu şəhid kimi gördük, öz qəbisanda əmsinin babasının yanında bastırıldı. Bir nəfər yerə durub deyə bilmədi ki, bu oğlum bir dənə səhvi var, günahı var, heç də tapa bilmədi. Hamısı günü belə çöndərmişdi. Niyə ölməli idi? Bunlar tərtərin əynindən bəri 30 ildir. Sərdar Həmidov vermədi tərtəri. Tərtərlər vermədi, hərəsi bir əskər oldu. Qadınlı, kişi, uşaqlı, böyüklü. Bu 30 ildir, bax, eyni zadı üstündə, axırı ki, Nəcmədə Sadıqov boşluqdan istifadə elədi. Bəyək var, siz dediniz, mən deyirəm, mən onu həmşə deyirəm ki, yoxluğundan, səylənkarlığından, mən bilə bilmərəm, bu hakimiyyətin boşluğundan istifadə elədən bu divan tuturlar tərtərə.
Ama Allah hepsini tersine başlarına çevirecek. O uşağların hepsini yerleşmeyi bir tertere yığırlar. Biz bir tertərin, həm tertərlərin özlərini bizim kətdən, təkcə bizim kətdən nə qədər hərbisi var, hamısı bir işçi qalmışdı. O qalanlar da, məsəlçün, icra hakimiyyətin bu işə əvvəldə vurulmuş olduğunu tam sübuta yetirilirdi. Yəni lazım olsa sübuta bir də yetirə bilərik. İcra hakimiyyətinin zirzəmisində hərbisi nə gəzirdi? Sovet sədri, bircə Sovet sədrinin öz oğlu getməyib ora bizim kənd hərbçilərindən. Nəyə görə o getmirdi? Bütün hərbçilər yığılırdısa, o Sovet sədrinin niyə oğlu getmirdi? Baxın, bunlar bu tərtədə bu qısası aldılar. Tərtə imini tərtərə yığdılar, tərtəri bir yerə çıxartmaq üçün tərtərlər ki, dedilər bir gündə olsa tərtər verilməli. 30 ildir biz nə tər olsa, həmiş o söhbət gəlirdi ki, ehtiyatlı olun, bir gündə olsa tərtər, niyə tərtər bir gündə olsa verilməlidir məni? Hələ bir dəvir ki, verir tərtən qartar balacıyıq. O bir rayonlarda hələ verir gəldilər, verir tərtən qartar balacıyıq. Ağdamı da eləmişlər o vaxt ki, verin adaq. Mən bir üzr istəyirəm, Nasir bəy bir sualım olacaq. Çox qəribə bir şey müşahidə eləmişəm mən bu hadisədə. Mənim üçün çox maraqlıdır ki, həqiqətən orada nə baş verir. Nasir bəy, mikrofonunuz işləyirmi sizin? Bəli. İşkəncəyə məruz qalan və öldürülən adamların arasında neçə Naxçıvanlı olubdur, neçə İrəvanlı var, neçə Talış var, deyə bilərsinizmi? Yox, onları mən heç araşdırmamışam haradan olduqlarını, amma araşdırmaq çox problem deyil. Yəni ki, sabah araşdır demək olar. Doğulduğu yerlər hamısı yazılır. Hələlik bəlli olan odur ki, bir nəfər Naxçıvanı öldürülüb Ordubaddan, Nizami Kişin oğlu Təmkin. Düzdürmü? Bəli. Nizami Kişin, Naxçıvandan başqa öldürülənlərdə xəbəriniz var yoxsa yox? O vaxtı dedilər, salam, axşamınız xeyir. Axşamınız xeyir. Xoş namazı qabılı olsun. O vaxtı bizim uşağı gətirəndə, cənazəsini gətirəndə dedilər ki, 4 nəfər Naxçıvandandır. Öldürülən yoxsa nədir? Amma ondan sonra dəqiq məlumat olmadı, görək hardandır, hansı kətdən ya hansı rayonlandır. Bizim uşaqdan başqasında səsi çıxmadı. Yox, dedilər ki, 4 nəfər öldürülən var, yoxsa işkəncəyə məruz qalan var? Yox, 4 nəfər ölüm gəlib. Naxçıvana? Bəli, elə dedilər. Başa düşmədim. Naxçıvan cəmaatı işləyirsə, 2017-ci ilin aprel ayından iyun ayına qədər Naxçıvana gələn şəhid olubsa xahiş edirəm, mənə qədər yer xəbər verir. Güya eyni gündə gəlibdi, o da ki, bilmirəm də, indi elə ağızdan ağıza dolanan söz idi, da sonra o bəlli olmadı, bir dənə elə bizim uşaq hallanırdı. Yəni, Naxçıvanda da mən bir dəfə taksidə oturdum. Həmin söhbət getdi, dedi, biri də Ordubaddan, dedim, Ordubaddan mənim oğlumdur, o vətən xaini deyil, dedim. Neçə Talış öldürülübdür? Talış zonasından, çox xarş edəm, Cənub zonasından, Cənub deyəndə bəzi dostlar incirlər, Talış qardaşlarımızdan öldürülən neçə nəfər var? Mən bir şey müşahidə eləmişəm bu hadisədə, neçə vaxt onu anaz edir dostlarımızla. Mənim demək, İlham bəy, müşahidəm nədir? Efiri uzadacaqam, vaxtınızı halal edin dostlar. Bu mövzunu bu günləri biraz yekunlaşdıraq müəyyən hissəsini. Deməli, söhbət nədən gedir? Naxçıvanlı və İrəvanlı əsrli olan adam əsgərlərdən öldürülən azdır. Və talışlardan öldürülən azdır, işkəncə məruz qalan azdır. Niyə? Kim deyə bilər, bu nə ilə bağlıdır? Çox maraqlıdır. Qurban bəy, mənim burada əlimin altında olan hökmdə Ayıbov Emin Hörmətoğlu. Əsasən də bax, bu adamın üstündə qurulubdur bu Nizat Rzayev və onun qrupuna daxil olan o zərə çəkənlərin işi. Ayıbov Emin Hörmətoğlu. Bu 01 avqust 97-ci ildə Lənkəran rayonunda anadanıb, yəni Lənkəranlı bir nəfər burada var. Var və əsker olub. Yox, var, olmağına var, var. Bir nəsəsi var. Nasir bəy, buyurun. Yox, o əslini Qusardandır bir tərəfi, bir tərəfi Qazaxdandır, Bakıda yaşayırdı, Bakıda olub, o Emin Hümbətoğlu, vəli, ayı bu. Nərman bəy, nəsə demək istəyirdiniz siz? Mikrofon. Bunu mən deyəcəm, mən müşahidəmin, mən səbəbini deyəcəm ki, niyə belədir, onu izah eləyəcəm indi. Buyurun, Nərman bəy.
Mikrofon. Açıldı, açıldı. Nerman Bey, açıldı. Yok, bağladınız, bir de vurun. Bir de vurun, açılacak. Nerman Bey, bile parmağınızı vuranda mikrofon üstünde işaret değişir. Onu görmürsünüz siz. Bir defa vurun, elinizi çekin. Eşiniz. Buyurun. Kurban Bey, eşinizsiniz değil mi beni? Buyurun, buyurun. Kurban Bey, bu biraz vardıdan da bir nefer ile bir gelmi öldürülüp şerefi. Ama o Talış orada bir tane asker var idi. Orada uşakların yüzüne durguzdururlar onun hamısın. Yalçın Tanverdizade. O ölmeyi, bu saldattı, Talış da onasındandı. Onu bütün uşakların yüzüne durguzdururlar. O, hatta biz o tehditlerde mahkemede olanda bir oğlan gelmişti, dedim ben gücünden kurtardım. Taksabat eliyirdi orada. O gözler batı gibi gitmişti bir defa oraya. O idi. Dedi ki böyle böyle. Dedi vay bu oğlan buradadır. Dedi bu ne kadar analar ağladı. Ne kadar analar ağladı bu oğlan. Yalçın Tanrıverdizade'di. Bütün uşaklar yalanlar onu durdurdular. Yalçın Tanrıverdizade haraldı o. İlhan Bey materyallerde var mı o Yalçın Tanrıverdizade? Var var var. Tarverzi Yalçın Emiroğlu biləsi var aşağı Cüreli kəndində anadan olub. Hardan? Bunun özü də iddiamı olunub. Nərman bəy bir dən sakit durun. İlhan bəy dedi, o adam haraldı dedi, harada doğulub, dəqiq deyin. 11 may 97-ci il tarixdə biləsi var rayonun aşağı Cüreli kəndində. Yox, o Orxandı, mənim oğlumdur. Aşağı bizik. Bir de özür istedim, düz deyirsiniz. Bunu alt üst yazıklar. Bu anadan olup Lənkəranda. Ben bayaq bunu dedim. O başta 1 avqust 97-ci il tarixdə Lənkəran rayonunda doğulubdu, Qurban Bey. Adı soyadını dəqiq deyin, o Lənkərandan eşitsinler. Tarverdizade Yalçın Əmiroğlu. O ne ifadə verib, onun ifadəsi maraqlıdır. Necə ola bilər ki, bir əsker hamının üzünə dursun orada, ne olub ki orada? Orada, ben deyim demedim, orada bir Talış vəkil de gelirdi oraya, onun vəkiliydi. Əkbərovdu, familiyası, Məlim Qurban Məlim, ben onu örgəndim. Əkbərovdu, bağışlayan üzü istedim, adama da oxşamırdı hiç o. Kim? O, onu Talışdırın da, uşaqların üzerine durur, uzmaqdan sarı. Bir defa da benim oğlum orada dedi ki, Nərman Bey. Ay şərəfsiz adam oxşamaz, niye örgədirsən onu? Ay Nərman Bey. O da Əkbəsir Məkibisindeydi. Nərman Bey. Dedi ki, Ay Nerman Bey. Nerman Bey, siz kimden danışırsınız? Tanverdizade'den danışırım. Dedi adamı okşamadı. Siz kimden neden danışlandırmadın mı? O vəkil var diyelim. O vəkil. Onu örgədir. Çalışıydı o da. Vəkilin adı soyadı. Durğuzdururuz uşaqların üzerine. Vəkilin adı da soyadı bilirsiniz mi? Adım danış kulağı olsun. Siz dediniz ki, o bir oğlan gəlbə örgədirmiş ki, o nədir bu? Siz mənə işitirsiniz, Nərman kişi. Bəli, işitirəm. Ya əlimi qaldırında, ya dodaqlarımı açsanda bir ki danışıram. İnsafın olsun da bir donumuz eləyik. Sonra siz saxlağı. Ben elə bir durduğum yer şeyin arxasında durmuşsunuz, o yönə sizi görmədim. Elə gör də, olmaz axı beləncə. Yorulur amma mən də. Oldu, oldu. Vəkilin adı və soyadı. Adı soyadı yadımdan çıxdı, hərfləri yazılmışdı, amma familiyası Əkbərovdur. Əkbərov, vəkil Əkbərov. O cevap deyir, neyiniz orada? Tanrıverdizadənin vəkiliydi. Neyiniz deyirəm, nə iş görürdü orada? O, Talış dilində danışılır, başlayırdı Tanrıverdizadənin örgətməyə. Yani deyilən ki, belə bir şeylər olub, Emin Ayıbov aparıb filan kəsi, filan yerə, hamısını ona Talış dilində deyirdi, mənim oğlum Talış dilində başa düşürdü. Amma cavabını qaytara bilmirdi. Orada apellyasiya məhkəməsində Alizamil Abdullayev mənim oğluma 50 il həbs göstərdi. Dedi, əgər elə olmazsa səni aç bırak eləyəcəm. Dedi, yaxşı. Ondan da sonra dedi, ben niye deyirsin, ben de vəkillərə dedim ki, bəs niye onu şeyle bir kitaba yazmışsın ki, niye qeyd eləmişsiniz ki, bak onu örgədir. Niye demişsiniz ki, belki mənim oğlum 50 il iş verirdilər. Niye elə demədiniz? Vəkillər orada susurdur hamısı. Bir dənə mənim vəkilim kişi kimi təmiz çıxdı ki, gəldi etiraf, dedi ki, mən onu etiraf eləmirəm. Mən bunu dedi, oyundu, mən bu oyundan çıxıram. Zəhmət olmasa, bilirsinizsə deyin. Həmin o dediyiniz uşaq, onun üzrə dururdu. Nə deyirdi, üzlərdə nə deyirdi?
Ya dururdu ki Emin əsker aparıb Erməniyə satıbdı. Bu hardan bilirdi? O saldatı örgədirdi, komandir yöndü, hükümetə sana örgədirdi, kim örgədirsə onu deyir, komandir dedi ki, belə belə, mənim üzümə durğuzdur ki, deyin ki, belə belə. Qulaq as, bir dəqiqə, qulaq as, biz burada bu şeyi araşdırırıq ki, hüquşunaz kimi. Xalq başa düşsün, hökmü xalq verəcək axı dostu, darıxmayın. Sualım belədir, bir adam gəlir, hamı üzünə durur, deyir ki, bu Əli Vəlini apardı Erməniyə, Hüseyin Həsəni apardı Erməniyə. Soruşuram, bu adam özü bunu hardan bilir? Buna sual vermədilər ki, məhkəmədə hakim, prokuror, sən bunu hardan bilirsən? O hakim heç vaxt ona sual verib demirdi ki, sən bunu hardan bilirsən, onu demirdi. Ancaq o deyəni təsdiq edirdi. Başa düşmə, vətənə xəyat elə bundan ibarətdir ki, kimisə apabilir erməninə cinsəliqə girdiriblər. Öyle qurban müəllim, o elə bilsən, bəlkə də onun bütün ağırlığı var. Yəni ki, o bir dəfə dedi ki, məni güva onun özündə Tanverizadəni Emin aparıb satıb erməniyə. Neçəyə? Özünü aparıb satıb. Neçəyə? Eminə tərtərin şöbəsində demişdilər ki, etiraf elə ki, bəs sənin işi azaldırlar, həm də ya da ki, səni buradan buraxaq. Emin avladırlar. Şəxsən mən o şöbədə oldum, orada bir oğlan var idi, bu Hakimin qohumu idi, deyəsən, 2017-ci ildə onun toyu da oldu. Onu orada özüm gördüm, uşaqları şehri geliyəndə, bir dənə Bakıdan gəlmişdi ki, onun ləhcəsində danışırdı, Bakı ləhcəsi ilə. Bir mənim oğlumu demədilər valideyni və zəng elədilər, onun hamısına bizim uşaqların hamısını valideyni zəng elədilər ki, etiraf eləsinlər. Çünki mənim oğlum orada bağışlayan üzrük istəyirəm, proqramı birbaşa söhüşlə verirdi hakimə də, vəkilinə də, hamısına. Neçə ay verdilər oğlunuza sizi? 15 il iş verdilər. Narahat olmayın. Narahat olmayın, o böyle yatası deyil orada. Mənim bu Şahmuradovdu, ondan bu, nədir o, İqbal Ağazadədi, olaraq sözüm bilsən nədir? Deyir ki, işgəncə olmayıb. Bağışlayan hamdan üzr istəyirəm. Bəs işgəncə olmamışsa, mənim oğlumun sünnəti kim dişləmişdi onlardan? Hansı oyunu quranla dişləmişdi onu? Mənim oğlumun sünnəti, mən 4 ay İrandan dərman qalmaz daşıdım, onu malicəsini elətdirdim. Geçici yatmışdılar orada. Onda onu yaxın Hikmət Həsənov, Xanlar Vəliyev, Şəfayət İmranov, Nəzimətin Sadıqov. Onlar dişləmişdi bəlkə. Vəhşi də sınavlara işgəncə vermişdilər. Hətta bir dənə ora bir soldat getmişdilər. Bir soldatı gətirən adamı mən tanıyırdım. Dedi ki, bu niyə gətiribsən? Dedi, komandir bunu örgədir, durğuzdurur uşaqların üzünə. Bir pul almaqdan sonra deyir, 4-5 min pul alır, 2-3 aydan bir oğlanı gətirirlər ora. Oğlan mənə qayıt dedi ki, biləsi var da mən inanmıram, nakişi çıxsın. Dedi, Mübariz İbrahimova görə bütün dünya tanındı. Dedim, nə deyirsən sən? Hətta oğlanı danışdırdım. Gülasvarın Konstantinovka kəndindən dedim, gedib kət rayonda hamı yayacam, səni erməni yaparıblar. Bu sözü də onlara dedim. Qatı bir elədi, o həmən oğlan gəldi mənə dedi ki, onu nəyə çəkibsən, qayın mənə daldırsa danışdırırsan, dedim mi? Elə bir salam məlik eləm ki, danışıram, yerimdir. Mənə dedi, sən uzaqlaş buradan, məni qovladı buradan. Kim? O, deyin, məhkəmənin sədrinin, desənə, qohumu idi. Belə göçək bir oğlandı, şüvrim oğlan idi. Adını bilmirəm. O orada qrajdanın formada fırlanırdı elə. Gəlirdi orada qrajdanın polislər gəlmişdi, onların yanındayla fırlanırdı olan. Deməli, ağıllı başlı da... Tərtərin şöbəsində, bizim vəkil mənə ora aparanda, dedi, oğluva itiraf elətdirmək istəyirlər. Mən deyə bilmərəm, getsən, dedi, sən nə danışsan, sən nə danışsan? Dedi, bu günlərdə mən vəkillikçi eləmirəm. Dedim, niyə? Dedim, mənə məcbur elə ki, Orxana itiraf elətdir, desin ki, mən erməniyə işləmişim. Ki qulaq qızı. İndi... Allah mənə etiraf elədim mi? Bir dəqiqə duyan hər kişi. Bəli. Allah mənə etiraf elədim ki, mən erməni işləmişəm, Amerikan agentiyəm. Qutardı ilə mənim etirafını qutardı. Belə məhkəm olmaq, ki, belə iş ola bilməz. Anlayın, ne bəra düşün? Qurban məlum, onu mən məhkəmə demirəm. Mən onu məhkəmə saymırdım da. O məhkəmə deyildi. Bir, ora elə bil ki, bir dənə bazar idi, bazar, bir mal bazarı var, belə. Ay İlham bəy, zəhmət olmasa siz deyin, bu xalq bilsin ki, material sizin əlinizdədir da hökmlər. Ay Nasir bəy, nə ola bir dənə deyin görüm, bir dənə subut varmı bu xəyanət nə ilə bağlıdır axı? Buyurun. Mən bir dənə deyim, bax burada da yazılıb, 300 və 500 manat müqabilində
Bunlar növbəli şəkildə Natiq Quluzadə aparır Emin Ayıbovu. Emin Ayıbova sonra tapşırılıq verilir, aparır Eyalçını. Bax, bu başqa bir şey yazılmır da, bu hökum, bu da biz, bu da siz, oxuya bilərim. Yəni, heç nə yoxdur. Ancaq bu birini aparır, təhvil verir ki, yəni düşmənə. Cinsi təcavüzə məruz qoyur, qoya qaytarır, müqavimində güya ki, ya 300, ya 500 manat pul alır. İndi bir rəqəmlər burada gəl 300-dür, gəl 500-dür. Bütün xəyanət də bundan ibarətdir. Başqa bir şey haqqında yazılmırlar ki, başqa nəsə edeyim. Mənim üçün maraqlı bir məsələ var. O 500 manat deyirlər. Bir, mən şəhidlərdə bir qardaşım şəhid olubdur oradan. Bax, bu 100 min manat pulu, mənim atam buna imtina etdi. İmtina etdi, istəmədi, dedi, hərbiyə verdi. Əgər bu 100 min manatı alsaydı, mən bir 5 əvvəl vardım orada, Bakı şəhərində. Amma gedib 20 manatı aparıb salda satmazdım erməniyə. Bax, bu 100 min manat pul sənət də mənim dedi qalır. Atam indi yoxdur, dünyasını dəyişir. Allah rəhmət eləsin. 100 bu. Amma buna atam imtina etdi. Nəriman bəyə bir sualım var. Nəriman bəy, bir dəqiqə, Qurban bəy, bir dəqiqə özür istəyirəm. Nəriman bəyə bir sualım var. O, burada mən qeyd elədim o şeyi. Siz deyirsiniz ki, o oğlunuzun cinsiyyət orqanını dişləyiblər, xəsarət yetiriblər. Onun nə məqsədini eləyiblər, nəyə görə eləyiblər? Dişləyiblər, deyə yarı xəsarət var idi, o kimi eləyibdir mən. Siz eləməmişsiniz sizə. Onun üçün o xəsarəti nəyə görə eləyiblər ki? Ona toka birləşdirmişmişlər, o, həm dilimdən vırdılar, bir də cinsiyyət orqanımdan qoşdular. Ki, yəni, denən ki, mən Erməniyə işləmişəm, İraq eləməmişəm. Orada deyir bir müstəntiq var idi. Dedi, bu yetim ölür də, bu yazıq deyir ki, yoxdur, yox, eləməmişəm, buraxın getsin. Hətta bir, iki ay buraxdılar, iki ay da işlədi, işləndidən sonra. Təzədən tutuldu. Mənə hərbi prokurorluqda dedilər ki, Vəli Xəlilov, sizin oğlunuzun adını çəkib orada. Mümkün deyil onu oradan çıxartmaq. Bax, bu cür. Sonra dedi ki, Natiq Quluzadə ki, dur Orxanın üzünə, səni bıraxaq. Onlar dost deyilər. Dedi, yox, ölərəm, amma yalandan onun üzünə durmaram. Natiqin, bax, o genə də demişəm, deyirdim də. Natiqin küləyin krosla o cür deyir, yazdılar. Dedi, ata, istədim özümü öldürəm, onun canı qartın, ancaq imkan vermədilər. Nərman bəy, siz Tərtər polis şöbəsində uşağınız incidiləndə ora getmişdiniz? Getmişəm, bir iki dəfə də görüşmüşəm şöbənin özündə də görüşmüşəm. Kimdən görüşdün orada? Tətərin polisində vəzifəli şəxslərlə kimdən görüşdün sən orada? Vəzifəli şəxslərlə xeyr, onlardan yox idi. Orada dejun var idi, yemək aparırdım orada. Orada bir şeylə gələndə bir paltarda aparırdım, paltarını dəyişmək üçün. Və orada bir məni vəkil apardı, dedi, gedək, dedi, nə işdi? Dedi, mənə məcbur edirlər ki, ged etiraf elətdir ona. Aydındır, aydındır. Vaxtımız çox keçdi, Qurban bəy. Yox, bu hərbiçinin mülkü polis şöbəsində siz maraqlanırdınız orada, vəkiliniz də deyirsiniz var idi. Vəkil soruşmurdu ki, bu hərbiçinin bu mülkü polis şöbəsində nə işi var bunun, rayon polis şöbəsində? Burada niyə buna işkəndə edir? Məhkəmədən bir nəfər gəlmişdi ora, bir dənə də başqa bir adam idi. Göy Bakıdan gəlibdi, nazirlikdən. O, həmən o tətərli işləyən, məhkəmədə işləyən oğlan dedi ki, Siraz vəkil dedi ki, bu Orxanın atasıdır. Dedi, Orxanla bir işimiz yoxdur. Həmən oğlan, bax gəlsin, üzünə deyərəm, Tərtər məhkəməsində işləyir. Sonra aydındır. Dedim, Orxan məni atar. Tamam, Nasir bəy, aydındır, Nərman bəy, aydın deyil, vaxt həddini artıq keçdi. Mən Nasir bəydən bir məsələni aydınlaşdırırım. Birisi də Qurban bəy. Adi bir dənə sıyrıqla, xəsarətlə, heç bir istintak tədir çıxanası, yəni təqsirləndirilən şəxsi qəbul eləmir. Dərhal geri qaytarır və yaxud onu aqlaşdırır, protokollaşdırır və onun araşdırması barədə aidiyyat üzrə göndərir. Adətən də prokurorluq o işlə məşğul olur. Nasir bəy, bax bu, o elə vəkillər də iştirak edib də, demək olar gec və tez hamısında vəkillər iştirak edib. Hər hansı bir məsələdə, hamısı da xəsarətlə istintaq tədir çıxanlarına qəbul, budur işgəncə xəsarətləri ilə ha. Bir vəsadət qaldırıldı mı keç olmasa, bir ərizə təqdim olundu mu sizin tərəfinizdən ki, bax bu xəsarətlərlə bu turniyə necə qəbul olunubdur bu? Yox, o haqda olmadı. Ümumiyyətlə, demək, xəsarətlərlə bağlı müraciət olundu, o da rədd olundu ki, xəsarətlər əvvəlcədən alınmış xəsarətim, yəni bu işgəncələr dövründə alınmayıb. Bu işgəncələr alınmayıb. Bu qərarlar var sizdə, oraya qərarlar var sizdə? Bir qərar, Şəhrəfin Məcidin var.
Ve başka ben bir sənəd bugün size göndereceğim. Hansı ki xanlar böyle müraciət edirlər ki ben sonradan müraciət edib ki ben burada yalan danışmışam ve bir de demek ifadə verirəm ki müraciət edirəm ki yani həmin adıma karşı yalanla ifadə vermişim. Yani bu haqda bir məlumat verib. O başta yalanla bilirsiniz bu da mən Qurban bəyə nəyə diqqət çəkmək istəyirəm. Bax sübutların qiymətləndirilməsi haqqında istintaqın yekununda bir qərar qəbul edirlərdi adətən. O qərarda mütləq bu xəsarətlərə hüquqi qiymət verilməli idi və nəticəsində uyğun olaraq qərar qəbul olunmalı idi. Ki bu işkəncələr bir nəfər deyil, iki nəfər deyil, ya 25 nəfərdən gedir də söhbət. Özü də baxın ha, burada xüsusi işkəncə növünün nəticəsindən əmələ gələn xəsarətlərdən Klyonkanı əridir, tökür və o xəsarətlər görürsünüz Aytəkin xanım dedi ki, biz hələ də ora dərman daşıyırıq. Aytəkin xanımın qaynanası o Nicatın anasının da kadrı var idi danışığı. Yəqin ki onu sabahlarım biz təqdim edərik vaxt zaman olsa. Qurban bəy vaxt da çox keçdi. Burada Namiq bəy də danışmadı. Sonra dəsə Ravani xanım da qoşulmuşdu. Eybi yox, eybi yox, sabah danış. Bir sürü gün danışarlar. Ya sabah Allah xanımdan sonra danışarlar. Qurban bəy bu məsələdə ümumiyyətlə heç bir halda onlar bu işkəncələri qəbul eləmirlər. Bütün hallarda rədd ediblər. İşkəncə faktı eləmə vəsadətləri hamısı rədd olunub. Tam yani dərəbəli olub da. Tam dərəbəli olub orada. Bəli, bəli. Bəli. Mən prokurorluğa ərizə verdim uşağın xəsarəti haqqında, hərbi prokurorluğa. Dedi onda xəsarət yoxdur. Dedim mən fakt bu qan götürür aparıb yatdığı yeri qan sıfırlayır onu. Nə tərgəni yoxdur? Getdim Ədliyyə Nazirliyinə, orada da müraciət etdim. Təzədən bir saylı cəza çəkmə müəssisəsində şey dedi. Getdim orada, icazə aldım, görüşdüm, dedim, bəs mən baxmaq istəyirəm sənin yarıva. Dedi, ata, mən onu görüşə bilməyəcəm, ancaq dərman tap, məni tutar buradan. Bir olan Allah hamd olsun, mən İrandan gətirdim onun dərmanı. Burada baha qiymətə dedilər, 200 manata mən oradan aldım. Dərmanı, onun kişiliyini sağaltdım. Ona görə demək istəyirəm, dedim, yəni onlar deyir ki, xəsarəti yoxdur. Bəs onu hansı vicdansız şərəfsiz işləmişdi? Ve ben ona göre diyelim ki utansınlar, xəcərə çəksinlər. Ona göre özür istəyirəm bütün qadınlarımızdan. Hansı oğrəş onda onu dişləmişdi? Ay oğrəş deyirəm. Mənə deyirsən ki, onun xəsarəti yoxdur. Niyə yox idi? Mənə onun, orada komandir dedi ki, dedi, onu malicə elətdirgirəm. Mən malicəsini elətdirdim orada onu. Oldu. 3 gün sonra xanlar Vəliyev belədi, getib yoxladıq. Bəs o sağalıbdır. Qurban bəy üzr istəyirəm bir dəqiqə. Dünən Nərman bəy, Qurban bəy, Namiq bəy də 2 dəqiqə sözünü desin. Buyurun, buyurun, buyurun. Mən yəqin buradayam. Narahat olmayın. Desin yekunlaşdıraq ondan sonra da artıq gecdir. Namiq yani aradadır. Yox, Namiq bəy buyurun siz də sözünüzü deyin. Namiq bəy yoxdur axı. Buradadır. Namiq bəy buradadır. Yoxdur, yox. Mən görürəm. Yoxdur. Amma da o oldu. Salam bəndə. Axşamınız xeyir. Buyur, Səsardan gəl. Bir dəqiqə. Dərd, yəqin ki, efri açmayıbdır öz üçün o. Namiq bəyin efrini siz açın, Qurban bəy. Kəşfiyyatı kimi danışır? Yox, yoxdur da, Skype-da yolculuğa görsənir də. Yox, səsin, elə iki dəqiqəli səsin eşidə... Danışdı da danışsın, mən bilmirəm, yox görsənmir. Yox deyil, kamerasını gizlədibdir, yoxdur. Kamerasını gizlədim onda, hə? Yo açtı kamera Qurban bəy. Səsardan yalan anlamadım mən. Qurban bəy buyursun desin bir dəqiqə. Danışdım da qardaş gözləyirəm mən nə deyirəm ki. Buyurun deyin buyurun. Mən burada gözləyirəm. Buyurun. Qurban bəy salam axşamınız xeyir bütün bizi izləyən tamaşaçılara salamlayıram. Bu Aytəkin xanımın çıxışına mən qulaq asdım yani izlərim. Bu deyilir ki, orada ifadə verir ki, eyni həbsədə əsir olub və ki, kimliyinlə eyni həbsədə xidmət edib. Bu məqsəd nə idi, maraq nə idi? Bunu həmən onun yoldaşı Nicat Rızayev istəmir ki, yəni 700 salətlə xidmət edəsin. Bunu Müdafiə Nazirinin kadr rəisi bunun təyinatla, əmrinə verirlər. Orada Nicat Rızayevin günahı yox, ya da digərinin. O Müdafiə Nazirinin kadr rəisinin günahıdır. Bir də Qurban bəy, bu Vazir xanım bu tərtər söhbətlə danışdı. 1992-91-ci illərdə Nəcməddin Sadıqov tərtər hərbçəsinin komandiri olmuşdu. Ondan bu yana o tərtər rayonunun qisaslıdır. Həmin o qisasa görə də
2017-ci ildə bu tərtərə görə bu prosesləri, yəni İçməsinin əli ilə, Bab Əsəmətin əli ilə və digərlərin əli ilə. Bir də bunlar tam elə xanımı çıxış elədi və onun çıxışı həqiqətən əsəbləşdirdim əli. Yəqin mənlə də say, orada dərək çəkmişləri əsəbləşdirdi. Bilirsiniz, orada İqbal Ağazadə deyib, bu Tamirlə xanımdır. Onlar, onlara vaxt istirməyəni. Bak, görünür ki, bəli. Onlara vaxt istirməyəni, onlar bəllidir. Özləri gözəl bilirlər, niyə danışırlar, mən də əla bilirəm ki, niyə onlar niyə danışırlar. Əla bilirik, hamı xalq özü bilir də kim kimdir. Adım maskalar düşüb, hamı lüt oynayır, sözünüz deyin. Yəni ki, bunlar elə tür bəzi kanallarda da danışırlar, elə cəsarət adamlar, qoşulsunlar, pürüdünün skype-ına, canlı yayımına. Onlar bizə sual verirsinlər, biz onu cavablandırıq, basına ki, günah onlarda da pulla kimisə tərəfin sağlayırlar və ya da həqiqətən bizim günahımız olmadığını görə biz bir üçün haqqımızı təşkil edirik. Hər gün bir dəfə salırıq, pulun xatirində tükərdən tuturlar, oradan tutur gətirdən pulunu verirlər, burada başta qanqara sırqı yaratmaq, adam əsəblərmiyor öyle bu. Onlar eşitsinlər ki, bizim əsəblərimiz yerində deyil, biz bunlara çoxuz cavab verərik, bunları təqil edirik. Yəni, bunun axırı sorum yaxşı olmaz. Bunların fikri bizi parçalamaqdır. Ona bacara biləsi deyirlər. Validə xanım, hara təpik döyəsə, mən ora döyəsəyəm. Nasir ki, hara təpik döyəsə, Ruslan ora döyəsəyəm. Vaqif də, Elnur da, zərət çəkmişlər çoxdur. Bugün üçün məndən əlaqə saxlayırlar. Onların problemi Skype problemidir. Bugün üçün efirə qoşula bilmirlər. Mən köməkli eləyəsəm, istiqamət eləyəsəm, onlar Skype-ləri çəkiliyətlər, çıxasınlar. Baxınlar ki, həqiqətən 1767 nəfərdən çoxuq, az deyilik, çoxuq. Onlar 100 nəfəri gelirlər siyahada, mənlə siyahada alım yoxdur. Amma ufak bir şeyini görmüşəm. Prokuratoriyada olmamışam, məhkəmədə olmamışam, o deməkdir ki, mən orada işlərini görmüşəm. Görmüşəm. Sadəcə olaraq, mən oğlum hərbçilərdən, digər hərbçilər olmadığını görə, mənim üzümə duran olmadığına görə, mən kimsə üzümə durmadığıma görə bu siyahıda mənabım yoxdur. Mən oraya hikmətlə, hikmətin prinsipinə əsasən mən gəlib düşmüşəm ora. Aydındır. Oldu. Təşəkkürlər. Çox sağ olun. Yekunlaşdıraq İlham bəy. Bəli, bəli. Valide xanım sözü var. Buyurun, buyurun. Qurban müəllim. Bu bizim oğlumu elə bilmirəm 7-sindən və 40-ından sonra deyə bilmərəm, biraz səhv salaram onu. Deyəsən elə 7-sindən sonra olubdu. Onlar axı getdi, axtarış elədilər. Orada bir polkovnik olub, hansı olub bilmirəm, deyədi ki, sizin bəyək yuxunuza gətirirəm, ha. Dedi ki, atası gilə deyildi ki, əmrisi gilə. Kimi, indi mən onu dəqiqləşdirəcəm, görüm kim olduğunu bilirlərmi? Ad demədilər. Dedi ki, gedin İmam Hüseynin yox. O oğlunun qəbrini üstün ziyarətgaha çevirin. Təsəvvür edin, ha. Biz hələ, mən bilmirdim, məşğuldaydım. Elə bilirdim, mənim oğlum təcrübə düşübür. Amma, indi bugün siz o yuxunu danışdınız, gəldi o əmiz ki, dedi ki, mən bir dəfə bir küçdə demişəm, inanın, imamlarımızın müsibəti tərtərin yanında Allaha ağır getməsin heçlədir. Niyə? Orada qılınçdan doğurlar, oxuna. Amma burada insanı diri gözlü, qırıq-qırıq öldürüblər. Alçaldaraq öldürüblər. Hamısı bunların çoxu ölümdən qayıt uşaqlardır. Bunların hamısı milli qəhrəmanın layiq oğlanlardır. Niyə seçilmiş oğlanları? Bax, mən bütün çıxışlarımı qoyur. Seçilmiş oğlanları, döyüşən oğlanları, erməni güllə atan oğlanları seçilə bugünə qoydan. Amma Tamirlə Qulamcadə deyir ki, niyə döyüşən generallardan danışır? Bizdə 100-200-500 bəcə general var. Təhsil bütün Hikmət Həsənov olur. Alçaq bir qeyrət şərəfsiz oğlanacaq. Bizə Hikmət Həsənovdan asıldı bu ordu. Orada elə qeyrətli leytradımız, kapitanımız var ki, 100 dənə Hikmət Həsənova dəyər. Hikmət Həsənov xaindir. Bu dövlətin xaindir. Hikmət Həsənov bu xalqın düşməlidir. Təhcə o deyil. Mənim əlimdə oxuyacaq indi onları. Bugün baxıram, Hikmət Həsənovun əmrisi oğlu Məhərrəm Həsənov. Həmin o 5 nəfəri deyir ki, Mikayıl Ruslanın ifadəsinə götürür. Deyir, gedin. Bu işgəncənin güya təlimdədir bu kişinin uşaqları. Bunların təlim olmuş ki, bu hərbiçiləri döyüb öldürmək. Yox, hərəkətdə görsənir ki, xəsarətlərin yetirilmə o yeri var da, İlham bəy daha gözəl bilir. İntensivliyindən görsənir ki, bunların niyyət adamı öldürmək olub, işkəncə başqa şeydir. Sadamın xayasından damağından elektrikə verirsən, bilmirsən, bu öləcək.
Gözel bir ayla bilirler. Tapansağı vurur başından bir mil öylece. İğne, zehirli iğneni vurup öldürüpler. Ağdam'da bunker de adamları ateş asarak öldürüpler 3-4 nefere. Bir nefere de iğne vurup öldürüpler. İndi oranın bunker deyse yuka çıkardılar. Bu işkence değil bu adam. Gerçekten adam öldürmedi bu. Ben hiçbirine de 120 maddesinden bir tane o bir tane insan öldürüp işkenceyle öldürüp bir tane orada o alçak katillerin bir tanesine 120 madde koymuyor. Yani ki gerçekten adam öldürme. Ben onu maddeler bilmirdim. Valide Hanım, Valide Hanım o düz elifler. Valide Hanım o düz elifleri onlara 120 düşmüyor. Onların hamısına 274'ün içinde əskəri öldürmə də var. Bunlara vətən xaini 270-ci maddə verilməlidir. Ondan sonra o 120 nəzərdə gəlməlidir. Yəni Hikmət Həsən onun əməlində, Xanlar Vəliyevin əməlində, Şəfaət İmran onun əməlində. Bu Babək Səmidlinin əməlində, hamısının əməlində 274-cü maddənin tərkibi var. Bunlar düşmənə rəsmən işləyiblər, düşmənin tapşırığı ilə, şantajı ilə, bilmirəm pulu ilə Azərbaycan ordusunun daxilindən kırıplar, öldürüplar əsərlərimizi. Oldu mu? Qurban mənim, burada yazılanlar var ha ki, şəxsi mənafiyyə üçün, filan şey üçün, maddi ihtiyacını ödəmək üçün erməni işləyirlər. Mən bir də biraz uzun deməyəcəm, qısa deyəcəm, bir şuna baxırdım. Deməli, cinayətkar nə qədər ağır cinayətlər törədirsə, bir məsumun, yəni heç bir yazılsa evdən sürə çıxmayanı, bütün cinayətləri məhkəmədə öz elədiyi fikirdən keçirdiyi o qızın adına danışır. Bax, burada yazılanların hamısını bu cinayəti törədənlər Hikmət Həsən oğlan, Nəcmiyyət Sadıq oğlan, onun bayısı Ramil Əsgər oğlan və yaxud da Xanlar Vəliyevlər, Şəfaət İmran oğlan öz törətdikləri cinayətin hamısını yazma bizim bu yazıq bədbaq paralarımızın üstünə. İcazə verin, hamımızdan üzr istəyərək, Azərbaycan xalqından üzr istəyərək, sonunda bir sual verin və bununla da bugün kefiri bitirək. Olar mı? Hə, mənim üçün çox maraqlı. Mən bu sualı verirəm Xanlar Vəliyevə, Hikmət Həsənova, Şəvahət İmranova, Nəzməddin Sadıqova, onun bacısı oğluna, ümumiyyətlə Zakir Həsənov başda olmaqla hələlik. Oradan yuxarını biz bilmirik kimlər var orada. Orada baş verən hər bir hadisəyə cavab deyib birinci növbədə Müdafiə Naziri və ondan aşağıdan bütün generallardır. Mən bir sualım var sizə. Xüsusən Xanlar Vəliyevə. Xanlar Vəliyev, Azərbaycan əskərinin, özdə o əskərin ki, işkəncədən sonra yazılıb könüllü müharibəyə, bu əskərlərin qabağında it kimi, tazı kimi qaçan erməni gədələrinin, erməni dağlarının, Azərbaycan əskərinin üz işləyirəm ana bazılarından, hamınızdan, arxasında olan bu məhəbbəti sənə haradan bəlli olubdur ki, sən bu şeyi beynində bu senarını hazırlaya bilmirsən. Xanlar Vəliyev, səndən soruşuram. Səndə bu məlumat haradandır ki, erməni kişiləri, sən demə, sənin kimi Azərbaycanlıların arxasının üçün həvəskardır. 300-500 bat ödəyirmişlər. Hə? Xanlar Vəliyev, sən bunu haradan bilirsən ki, ağlına məhz bu senarı gəlib. Şəfaət İmranov, və sənin ağlına haradan bu gəlib, bunu sən haradan bilirsən. Və bu işdə rəy verən bütün ekspertlərə müraciət edirəm. Siz haradan bilirsiniz erməni cinsiyyət orqanının qoyduğu əlaməti? Siz haradan bilirsiniz? Arvadınızda mı gördünüz? Qızınızda mı gördünüz? Oğuzda mı gördünüz? Haradan bunu bilirsiniz? Hə? Sizdən soruşuram. Siz kişiliyiniz, ləyəqətiniz varmı? Əsən vətənlər, məndən incimeyin. Mənə irət bildirməyin. Mən bilirəm ki, bugünkü efirdən sonra yenə də mənim dostlarım mənə irət bildirəcək, sənə yaraşmır. Bu sözləri demək, yox, mən bunları deməliyəm. Mən bunları deməliyəm ki, Xanlar Vəliyev evinə gedəndə qonşu desin ki, bu xanların haqqında danışırlar dünənləri. Ondan soruşurlar ki, sən erməninin, sənin arxanı olan bu həvəsini, məhəbbətini haradan biribsən şərəfsiz alçaq ki, mənim millətimi belə alçatmışsan? Hə? Haradan düşünmüşsünüz bu şeyi? Əsən vətənlər, hətta mən sizə bir şey deyim, İkinci Dünya Müharibəsində faşistlərlə Rusların arasında, kişilərin arasında hər hansı cinsiyyət əlaqəsi vətənə xayinə zədd deyil, qatiyyəm. Nə vətənə xayinə anlamadım. Amma maraqlı budur ki, mən istəyirəm xalqımız bilsin, məhz bu məsələ ilə bağlı, bu cinayət hadisəsinin quraşdırılması, düşünülməsi Azərbaycan xalqının mənəviyyatını tüpürməkdir. Onu alçatmaq məqsədi ilə edilən düşmən fəaliyyətidir. Bu düşmənin etnik mənsubiyyəti mənim üçün maraqlıdır. Gizləniz xeyrə qalsın.
Sabah devam edeceğiz. Sabah konağımız Allah tutavi olacak. Nerman Bey'e demek istiyorsunuz? Kurban Bey'im. Bu neyse dedim ya adımdan çıkarttım da. Sen yadda çıkart yakışır. Ben sonraki 10 saat oturmuşum komputerin kabağında. Sen evde yiyebilsin bindi çıkmışsın efire. Bilmedim. Neyse dedim. Nerman Bey de sözünü unuttu. Eyvi yoktu. Ben bir kelime halkımızın dikkati bir cümleye böyle çekmek istedim ki. Bu olan zulüm, olan işkenceler, bu dəhşətli hadisələr, bu qətillər. Təkcə 2017-ci ilin may ayında, iyun ayında yekunlaşmayıb. Bugün onun ailələri ilə bağlı da davam edir. Mən Aytəkin xanımla, Nicatın həyat yoldaşına sual elədim ki, bəs iki körpə uşağı sən nə ilə dolandırırsan? Dedi ki, İlham müəllim, mən Aqrar Universiteti qırmızı diplomla qutarmışam. Dövlət qulluğuna imtihan verib yüksək bal toplamışam. Məhz mənim yoldaşıma, həyat yoldaşıma, vətən xaini adı qoyduqlarına görə məni heç bir yerə işə qəbul eləmirlər. Yəni bu zülüm bu gündə başqa bir formada davam eləməkdədir. Bu qədər. Oldu Qurban bəy. İşte. Sabah qonağımız Allah Dudayevadır. Cövhər Dudayevin həyat yoldaşı, əziz vətənlər. Sabah hamınızı dəvət edirəm efirə. Fəal olun, rəylərinizi bildirin. Elə olsun ki, qonağımız ən azı Azərbaycan xalqının kimliyini tanısın. Sonunda isə Nərman bəy nəsə demək istəyir bayaqdan. Buyurun deyin. Qurban müəllim, Bərdəyə korpusa Hikmət Həsənovun yanına gedənə qəbuluna. O, tətli kamazda mindi qaçdı. Çıxmadı bizim qarşımıza. Əgər sənin günahın yox isə sən boynu eləməmişsən, niyə qaçırdın? Sonradan Tofiq Şahmuradov mənə yazdı mesajda. Şeydi, siz gələn səfkəsiniz, qarşınızda məni görəcəksiniz. Nərman kişi, üzr istəyirəm, bir şey soruşacağım. Sənə Tofiqin o hikmətin yerini bilirsən, yoxsa yox, onlar da yaşayırlar? Yox, bilmirəm, şeylə yazırdıq, o mənim oğlumun şəkilini vurmuşdu. Tapaq çətindir, tapaq çətindir. Götür gələn orada. Tapaq çətindir deyirəm, vay kişi, deyirəm tapaq çətindir. Hə? Yox, çətindir. Nasir bəy, vacib sözü yoxsa yekunlaşdıraq. Buyurun. Oldu, Qurban bəy. Zəhmət olmaz, siz e-mail vizi mənə göndərin və mən bu hükmü göndərim ki, siz özünüzü baxasın ki, burada seksual seydən başqa heç nə qalanına fərziyələr, ətrafında fərziyələr. Onu verin, o işlə İlham bəy məşğul olur orada. Məşğul olacaq. Sağ olun, minnətdarım. Gedəniz xeyrə qalsın. Həsən vətənlər, haqqınızı halal edin. Bu gecəyi yorduq, bezdirdi, bilirəm, başa düşürəm. Sabah saat 21:00-da qonağımız Allah Dudayev olacaq. Sabah Cövhər Dudayevin şəhid olduğu gündür. Biz onu Azərbaycan xalqı olaraq mütləq yad eləməliyik. Hələlik. Allah mənada. Allah orucunuzu qəbul eləsin. Namaz və dualarınızı Allah qəbul eləsin. Sağ olun. Təbii.